Baskervillerin iti Arthur Conan Doyle. Yaddan çıxmış əsa. Mr. Sherlock Holmes adəti üzrə yuxudan gec durmuşdu. Masa arxasında oturub səhər yeməyini yeyirdi. Mən buxarının qabağında dayanıb dünən bizə gələn adamın yadından çıxardığı əsasını nəzərdən keçirirdim. Ağacın əl tutan yerindən biraz aşağıda kiçik bir gümüş löfəcik vurulmuşdu. James Mortimer'ə, onun CKH dostları tərəfindən 1884. Arxası mənə tərəf oturmuş Holmes üzünü çevirmədən dilləndi. Hə, Watson, bu əsa haqqında nə fikirdəsiniz? Dünən onun sahibi ilə söhbət etməyə vaxt olmadı. Məncə bu adam həkimdir. Özü də kənd həkimidir. Yəqin ki, böyük hörmət sahibidir. Nədən belə düşünürsünüz? Bu cür əsadan adətən həkimlər istifadə edirlər. Ağacın ucuna vurulan dəmir lap yeyilmişdir. Deməli, bu adam piyada çox gəzir. Kənd həkimləri piyada çox gəzməli olurlar. Bir də ki, əgər dostları ona belə hədiyyə veriblərsə, deməli, ona hamı hörmət edir. Holmes dedi, çox ağlabatan fikirdir, Watson. Siz xəfiyyəlikdə çox irəli getmişsiniz. Bunu deyən Holmes əl ağacını məndən alıb pəncərəyə yaxınlaşdı. Ağacı lupa ilə gözdən keçirməyə başladı. Watson, sizin dediklərinizə mən bunları əlavə edə bilərəm. Bu ağac Mr. Mortimer'ə Charing Cross xəstəxanasında işləyən həkim dostları tərəfindən verilib. Mortimer oradan 5 il bundan əvvəl getmişdir. Bundan başqa deyə bilərəm ki, James Mortimer şöhrətpərəst deyil, bir qədər dalğın adamdır və onun çox da böyük olmayan sevimli iti var. Sherlock Holmes özünə razı halda divana söykəndi. Qəlyandan bir iki qullap vurub havaya kiçik tüstü həlqələri buraxmağa başladı. Mən şübhəli-şübhəli güldüm. Xəstəxananın adı və Mortimerin oradan getmə tarixi ilə bağlı dediklərinizlə razılaşmaya bilmərəm. Löhvəcikdəki CKH hərfləri buna işarət edir. Lakin söylədiyinizin son hissəsini yoxlamaq mümkün deyil. Əgər bu adam adlı sanlı xəstəxananı atıb kəndə həkimlik etməyə gedirsə, deməli şöhrətpərəst deyil. Dünən Mr. Mortimer qonaq otağında bir saatdan artıq gözlədikdən sonra vizit vərəqi əvəzinə əsasını qoyub getmişdir. Bu isə onun dalğınlığına dəlalət edir. Bəsit, əsanın bəzi yerləri cəmrilib. İt dişlərinin yeri lap aydın görünür. O itə öz sahibinin ardınca şey gətirməyi öyrətiblərmiş. Mən hətta deyə bilərəm ki, bu it qıvrım tüklü spanyeldir. Onun son sözlərində elə bir inam ifadə olunurdu ki, mən təəccübdən donub qaldım. Bu lapaq oldu dostum. Axı nə üçün siz buna belə əminsiniz? Ona görə əminəm ki, mən o iti qapımızın qabağında görürəm. Budur, bu da onun sahibinin zəngi. Holmes biz-biz gülümsədi. Watson, xahiş edirəm, otaqda qalın. Siz axı onunla peşə yoldaşısınız. Sizin burada olmağınız mənə kömək edər. Maraqlıdır. James Mortimer'in polis xəfiyyəsi Sherlock Holmes'a nə işi düşə bilər? Buyurun. Həkim Mortimer hündürboy, arıq, uzunburunlu bir adamdı. Bir-birinə yaxın olan boz gözləri, qızıl sağanaqlı gözlüyü arxasından par-par parıldayırdı. Yaşı az olsa da kürəyi indidən donqarlaşmışdı. Bizim qonaq otağa girən kimi Holmes'un əlindəki ağaca baxıb, ona sarı gedərək sevinclə dedi. Ha, fikirləşirdim, heç cür yadıma sala bilmirdim ki, bunu harada qoymuşam. Əgər səhv etmirəmsə, mən deyəsən Mr. Sherlock Holmes'la söhbət şərəfinə nail olmuşam. Bəs onda Mortimer mənə işarət etdi. Sizin qarşınızdakı Dr. Watson'dır, adam. Sizin adınız çox tez-tez dostunuzun adı ilə bərabər çəkilir. Sherlock Holmes divanda yerini rahatlayıb dinləndi. Mr. Mortimer, mən elə zənn edirəm ki, gəlişinizin məqsədini söyləməyin vaxtı çatıb. Baskervillər nəslinin bəlası. Dr. James Mortimer dedi, mənim cibimdə qədim bir əlyazma var. Bu çox qədim əlyazmadır. 1742 ilə aiddir. Dr. Mortimer pencəyinin yan cibindən əlyazmanı çıxardı. Bu qiymətli ailə sənədini mənə saxlamaq üçün Sir Charles Baskerville vermişdir. Onun 3 ay bundan əvvəl qəfil
Həm də faciəli sürətdə ölümü bütün Devonshire vilayətini son dərəcə həyəcana gətirmişdi. Mən özümü Sir Charles'ın sadəcə həkimi deyil, həm də şəxsi dostu hesab edirdim. O zabitəli, ağıllı, çox işgüzar adamdı. Bu sənədə çox əhəmiyyət verirdi və taleyin onun üçün faciəli bir ölüm hazırladığına inanırdı. Holmes əlini uzadıb Dr. Mortimer'dən əl yazmanı aldı və dizləri üstünə qoyub açdı. dizləri üstünə qoyub açdı. Burada yəqin ki bir hadisə qələmə alınmışdır. Bəli, bu qısa əl yazma deyəcəyim məsələ ilə bağlıdır. İcazənizlə mən bunu sizə oxuyum. Holmes kresloda yerini rahatlayıb gözlərini yumdu. Doktor Mortimer işığa sarı çevrildi. Nazik cırıltılı səslə qədim zamanlara aid olan maraqlı bir əhvalatı oxumağa başladı. Baskerviller itinin varlığı haqqında bir çox dəlillər vardır. Mən bu it haqqında öz atamdan, atam da babamdan eşitmişdir. Mənim övladlarım bir vaxtlar Baskerville malikanəsinin sahibi Hugo Baskerville imiş. Bu Hugo azğın, dinsiz və Allahsız bir adam olub. Elə olur ki, Hugo bir fermerin qızını sevir. Bu fermerin torpağı Baskerville malikanəsinə yaxın bir yerdə imiş. Lakin təvazökar və abırlı qız Hugo'nun adını eşidəndə dəhşətə gəlir. Ondan uzaq qaçarmış. Bir gün qız evdə tək olanda Hugo bir neçə yoldaşı ilə bərabər gizlicə fermaya soxulur. Qızı götürüb qaçır. Baskerville Hall'a qayıtdıqdan sonra öz əsrini yuxarı mərtəbədəki otaqlardan birində gizlədir. Özü isə adəti üzrə yoldaşları ilə kefə başlayır. Yazıq qız onların aşağı mərtəbədən gələn oxumasını, çığırtısını və pis-pis sözlərini eşidərək az qalır ki, dəli olsun. Axırda qorxu qızı o yerə gətirir ki, o çox cürətli bir işə əl atır. Otağın pəncərəsini açır, qəsrin divarına sarılan qara sarmaşıqla aşağı enir. Bataqlıqla öz evlərinə doğru qaçır. Bir müddət sonra Hugo qonaqlarını qoyub yuxarıya qalxır. Lakin görür ki, qəfəsdəki quş uçub getmişdir. Bu zaman Jim başına vurur. Pilləkənlə aşağı yürüyərək qonaqlıq edilən zala girir. Atılıb stolun üstünə çıxır, şüşələri, boş qapları vurub dağıdır. Hamının qabağında and içir ki, ölsəm də gərək gedib o qızı tutam. Bu zaman dostlarından biri çığıraraq deyir ki, itləri qızın izinə buraxmaq lazımdır. Hugo cəhd qəsirdən bayra çıxır. Qızın yerə düşmüş ləçəyini itlərə ilədir. Özü isə ata minib itlərin ardınca bataqlığa doğru çapır. Onun yoldaşları bir qədər özlərinə gəldikdən sonra atlanıb onun ardınca gedirlər. Çox keçmir ki, onlar Hugo Baskerville'in qara madyan atını görürlər. Ancaq atın sahibi onun üstündə deyildi. At cilovu sallana-sallana, köpüklənə-köpüklənə onların yanından sürətlə keçib gedir. Əxlaqsız dəstə yenə də bataqlığın içərilərinə getməkdə davam edir. Nəhayət onlar Baskerville'in itlərini görürlər. Bu itlər çox cins və sərt itlərdir, lakin indi onlar bir-birinə sıxılaraq yazıq-yazıq zincirləyirdi. Atlılar dayanırlar, qabağa getməyə cürət etmirlər. Lakin onlardan üç nəfəri atlarını dərənin içlərinə sürür. Orada geniş bir çəmən görürlər. Bu çəməndə lap qədim zamanlarda qoyulmuş iki böyük daş sütun var. Çəmən ay işığı ilə aydınca işıqlanıbmış. Bədbəxt qız çəmənin ortasında yıxılıb qalmışdı. Onun yanında isə Hugo Baskerville'in cəsədi görünürdü. Azğın atlıların tükləri biz-biz olur. Lakin onları qorxudan cəsədlər deyildi. Yox, Hugo'nun başı üstündə qara, iyrənc və çox yekə bir yırtıcı heyvan durubmuş. O zahirən itə oxşayırmış. Lakin bu it insanların gördüyü bütün itlərdən ən hündürü və irisi imiş. Bu yırtıcı heyvan onların gözü qabağında Hugo Baskerville'in boğazını gəmirilmiş. Sonra o qanlı ağzını atlılara sarı çevirir. Onun gözləri od kimi parıldayırmış. Atlılar bunu görüb qorxudan çığırırlar və atlarını var qüvvələri ilə bataqlığın içinə qovurlar. Deyilənə görə onlardan biri şahidi olduğu bu mənzərədən elə qorxur ki, elə o gecə ölür. Qalan iki nəfəri isə ömürlərinin axırına kimi bu ağır sarsıntıdan özlərinə gələ bilmir.
Bəli, övladların, o vaxtdan bəri bizim nəslə bu qədər bədbəxtlikləri gətirən o it haqqında rəvayət budur. Siz bilirsiniz ki, bizim nəsildən olan adamların çoxu qəfildən, həm də sirli, dəhşətli şəkildə həyatdan köçür. Qoy Tanrı öz mərhəmətini bizim üstümüzdən əskik etməsin. Mənim övladlarım, mən sizi Tanrıya tapşırır və sizə vəsiyyət edirəm. Gecə vaxtı şər qüvvələrin hökmranlıq etdiyi bataqlığa getməkdən çəkinin. Doktor Mortimer bu qəribə əhvalatı oxuduqdan sonra gözlüyünü alnına qaldırıb gözlərini Mr. Sherlock Holmes'a dikdi. Sherlock Holmes isə əsnəyərək çəkdiyi papirosun kötüyünü buxarıya atdı. Qonaq dilləndi. Sizcə bu maraqlı deyilmi? Nağıl xoşlayanlar üçün maraqlıdır. Doktor Mortimer cibindən 4 qat bükülmüş bir qəzet çıxardı. Yaxşı, Mr. Holmes, indi mən sizi daha bir materialla tanış edim. Bu Devanşir Xəbərləri qəzetinin bu ilki 14 iyun tarixli nömrəsidir. Burada Sir Charles Baskerville'in ölümü ilə əlaqədar qısaca məlumat dərc edilmişdir. Holmes özünü biraz qabağa verdi və onun baxışları dərhal diqqətli oldu. Doktor Mortimer gözlüyünü düzəldərək qəzeti oxumağa başladı. Qarşıdakı seçkilərdə Liberal Partiyası tərəfindən namizəd göstərilməsi nəzərdə tutulan Sir Charles Baskerville'in qəfil ölümü bütün Devanşirə çox ağır təsir bağışladı. Sir Charles nisbətən yaxın vaxtlarda gəlib, Baskerville Hall'da yaşasa da, bu az vaxtda öz mehribanlığı, səxavəti ilə adamların məhəbbət və hörmətini qazanmışdı. Məlum olduğu kimi Sir Charles Cənubi Afrikada böyük qazanc əldə etdikdən sonra İngiltərəyə qayıtmış, şəxsi malikanəsi Baskerville Hall'da məskən salmışdı. Onun öz malikanəsini yenidən qurmaq və inkişaf etdirmək planına ancaq ölüm mane oldu. Sir Charles'ın övladı yox idi, hələ sağlığında öz yerlilərinə xeyxaxlıq edirdi. Buna görə də buradakı əhalinin onun vaxtsız ölümünə təəssüflənməsi səbəbsiz deyil. Demək olmaz ki, təhqiqat Sir Charles Baskerville'ın ölümü haqqında olan bütün vəziyyəti tamamilə aydınlaşdırmışdır. Lakin o yerli məfhumatçılar tərəfindən söylənilən şayilərə son qoymuşdu. Bu ölümün təbii bir səbəb nəticəsində baş verdiyinə şübhələnməyə bizim heç bir əsasımız yoxdur. Sir Charles Doolittle böyük bir sərvət sahibi olsa da çox sadə yaşayırdı. Onun Baskerville Hall'da olan ev qulluqçuları Ərarvard Belmorlar öz ifadələrində göstərir ki, Sir Charles'ın səhhəti son vaxtlar pisləşmişdi. Mərhumun yaxın dostu və ev həkimi olan Dr. James Mortimer öz ifadələrində bunu təsdiq etmişdir. İş zahiri cəhətdən çox adi bir işdir. İyunun 4-də Sir Charles hamıya bildirir ki, səhər Londona gedəcək və Belmora tapşırır ki, yol hazırlığı görsün. Axşam isə adəti üzrə xiyabana gəzməyə gedir. Belmor gecə yarısı görür ki, evin qapısı hələ də açıqdır. Təşvişə düşür. Fənəri yandırıb öz ağasını axtarmağa gedir. Xiyabanın orta tərəfində bir qapı var. Buradan yol torf bataqlığına aparır. Bəzi dəlillər göstərir ki, Sir Charles bir neçə dəqiqə bu qapının qabağında durmuş, sonra irəli getmişdir. Xiyabanın lap qurtaracağında onun cəsədi tapılmışdır. Burada bir şey aydınlaşdırılmamış qalır. Belmor deyir ki, Sir Charles xiyaban qapısından uzaqlaşan kimi onun ləpiri dəyişir. Görünür, o pəncəsi üstündə getmişdir. Sir Charles'ın bədənində heç bir zorakılıq izi tapılmayıb. Doğrudur, tibbi ekspertiza mərhumun üzünün son dərəcə dəyişmiş olduğunu qeyd edir. Həkimlərin dediyinə görə tənginəfəslikdən və ürək fəaliyyətinin azlığından ölən adamlarda tez-tez belə hallar olur. Meyit yarılanda bunun doğru olduğu təsdiq edildi. Sir Charles'ın çoxdan bəri ürək xəstəliyinə tutulduğu tamamilə aydın göründü. Bizə olan son məlumata görə Baskervillərin yeganə varisi Sir Charles'ın qardaşı oğlu Henry Baskerville Amerikadadır. İndi onu tapmaq və ona böyük bir irsin çatmasını xəbər vermək üçün tədbir görülür. Doktor Mortimer qəzeti qatlayıb cibinə qoydu. Mr. Holmes, Sir Charles'ın ölümü haqqında verilən məlumat budur. Sherlock Holmes dedi, siz məni şübhəsiz ki, maraqlı bir hadisə ilə tanış etdiniz. Bunun üçün sizə çox minnətdaram.
İndi isə xahiş edərdim ki, mətbuata düşməyən faktlar haqqında danışasınız. Doktor Mortimer həyəcanla dedi. Mən hələ heç kəslə bu barədə danışmamışam. İstintak zamanı bir çox şeyləri söyləmədim, çünki elmi ilə məşğul olan bir adam mövhumatçıların şayələrini müdafiə edə bilməz. Lakin sizinlə açıq danışa bilərəm. Mən Sir Charles Baskerville-lə bir yerdə çox vaxt keçirirdim. Mr. Franklin, təbiətşünas Mr. Stapleton'u nəzərə almasaq, bizim yerlərdə bir neçə mil məsafədə bir nəfər oxumuş adama rast gəlməzsən. Sir Charles təkliyi xoşlasa da, onun xəstəliyi bizi bir-birimizə yaxınlaşdırdı. Son vaxtlar Sir Charles'ın əsəbləri həddindən artıq gərilmişdi. O, indi sizə oxuduğum əfsanəyə inanırdı. Öz mülkündə gəzərkən, gecələr bataqlığa getməyə cürət etməzdi. Sir Charles əməlli başlı inanırdı ki, onun mənsub olduğu nəsil dəhşətli bir bəlaya döçar olmuşdur. Bu bataqlıqda qorxunç bir varlığın olması fikri ona dinclik vermirdi. O tez-tez məndən soruşurdu. Siz xəstələrin yanına gedəndə belə bir qəribə şey görmüşsünüzmü? Bataqlıqda iç səsi eşitmişsinizmi? Bunu soruşarkən həyəcandan səsi titrəyirdi. O öz qorxusunun səbəbini mənə izah etdi və məndən xahiş elədi ki, bu əlyazmanı götürüb saxlayın. O zaman bütün bunlar mənə əhəmiyyətsiz bir şey kimi görünürdü. Onun ürəyi xəstə idi, qorxu isə səhhətini daha da xarablaşdırırdı. Nəhayət bu dəhşətli fəlakət üz verdi. Lakey Barrymore gecə Sir Charles'ın meydini tapdıqdan sonra dərhal Mehter Perkins'i mənim dalımca göndərmişdi. Mən meydi diqqətlə yoxladım. Sir Charles qollarını açaraq üzü üstə yerə sərilib qalmışdı. Barmaqları yerə sancılmışdı. Ölüm onun üzünü elə dəyişmişdi ki, mən əvvəl bunun kim olduğunu tanıya bilmədim. Onun bədənində heç bir zədə yox idi. Lakin Barrymore istintak zamanı yanlış məlumat vermişdi. Onun dediyinə görə meydin ətrafında heç bir iz yox imiş. Bu izləri o görməmişdi, amma mən gördüm. Sir Charles'dan bir qədər kənarda, lap təzə və aydın. İzlər vardı? Bəli, bu izlər qadın izləri idi ya kişi? Doktor Mortimer qəribə nəzərlə bizə baxıb, lap yavaşca dedi. Mr. Holmes, bu izlər çox yekə bir itin izləri idi. Ehtimallar. Doktorun səsi titrəyirdi. Görünür, onun söylədiyi bu sözlər özünü də bərk həyəcanlandırmışdı. Bu izlər meyddən 30 addım kənarda idi. Görünür, heç kəs ona fikir verməmişdi. O əfsanə yadıma düşməsəydi, mən də fikir verməzdim. Holmes soruşdu. Bataqlıqda yəqin çoban iti çoxdur? Əlbəttə çoxdur. Ancaq bu çoban iti deyildi. Bu izlər otun üstündə idi ya yolun üstündə? Otun üstündə iz adətən görünmür. Bu izlər yolun qapı olan tərəfində idimi? Bəli, yolun lap qırağında, qapıya yaxın yerdə idi. Son dərəcə maraqlı bir məsələ. Bir sual da verim. Xiyabanın qapısı bağlı mı idi? Nəinki bağlı idi? Hətta qıfıl da vurulmuşdu. Qapının hündürlüyü nə qədər olar? 4 futa qədər. Yəqin Sir Charles qapının qabağında 5-10 dəqiqə dayanmışdır. Bunu nədən bilirsiniz? Çünki çəkdiyi siqarın külü 2 dəfə yerə düşmüşdü. Çox gözəl. Bax, belə köməkçi bizim işimizə yaraya bilər. Elə deyilmi, Watson? Bundan başqa siz niyə tərəddüd edirdiniz? Elə bir sahə var ki, orada ən dəhşətli, ən təcrübəli xəfiyyə belə acizdir. Mr. Holmes, Sir Charles'ın ölümündən qabaq yerli halidən bir neçəsi bataqlıqda qəribə bir şey görmüşlər. Onların dedikləri əlyazmada təsvir edilən Baskervillər kabusunun təsviri ilə üst-üstə düşür. Onu görənlər bir ağızdan deyir ki, bu işıq saçan çox iri, qorxunç bir məxluqdur. Mr. Holmes, inanın ki, bütün bizim mahal dəhşət içindədir. Gecələr ən cəsarətli adamlar belə cürət edib bataqlığa gedə bilmir. Siz də elmli bir adam olduğunuz halda inanırsınız ki, bu mistik bir qüvvədir. Mən heç özüm də bilmirəm nəyə inanım. Holmes çiyinlərini qısaraq dedi. Bu vaxta qədər mənim xəfiyyəçilik fəaliyyətim bu dünyadan kənara çıxmamışdır. Mən öz gücüm və imkanlarım dairəsində şərlə mübarizə edirəm, lakin şəri yaradanın özünə qarşı çıxmaq yəqin ki, mənim tərəfimdən həddindən artıq böyük bir cəsarət olardı.
Doktor Mortimer, eğer mistikaya inanırsınızsa, onda ne için ben size lazım olmuşam? Sözlerinizden belə çıxır ki, Sir Charles'ın ölümünün səbəbini təhqiq etmək faydasız bir işdir. Eyni zamanda bu işə girişməyi məndən xahiş edirsiniz. Mən belə bir şeyi sizdən xahiş etməmişəm. Əslində, mən sizin yanınıza məsləhətə gəlmişəm. Məsələ burasındadır ki, Baskervillərin yeganə varisi olan Sir Henry Baskerville düz 1 saat 15 dəqiqədən sonra Waterloo vağzalına gələcək. Mən ona nə deməliyəm? Sir Charles'ın ölümündən sonra biz yoxlayıb bildik ki, Henry Baskerville Kanada'da öz firmasının təsarifatı ilə məşğuldur. Aldığımız məlumata görə o çox gözəl, çox ləyaqətli, cavan bir adamdır. Mən indi bir həkim kimi deyil, Sir Charles tərəfindən vəkil edilmiş bir adam kimi danışıram. Varislik iddiasında olan başqası yoxdur ki? Xeyr, yoxdur. Biz bu ailə barəsində bəzi şeylər öyrənə bildik. Onlar 3 qardaşmış. Ortancıl qardaş cavan yaşlarında ölmüşdür. Henry onun oğludur. Kiçik qardaş Roger isə ailədə fərsiz övlad hesab edilmiş. O bir neçə il əvvəl Mərkəzi Amerikada qara qızdırmadan ölmüşdür. Henry Baskerville nəslinin axırıncı nümayəndəsidir. İndi Mr. Holmes, siz mənə məsləhət verin görün, mən onunla nə edim? Holmes fikrə getdi nəhayət, o belə dedi. Sir, məsləhət görəm ki, tək atlı ekipaj çağırasınız. Qapının ağzında atılıb düşən spaniyeli götürüb, Sir Henry Baskerville'i qarşılamaq üçün vağzala gedəsiniz. Sonra siz mənim gələcək işlər üçün nə kimi plan tökəcəyimi gözləyəcəksiniz. Bu vaxta qədər də varisə heç bir şey söyləməyəcəksiniz. Doktor Mortimer, siz sabah səhər saat 10-da bura gəlsəniz, Sir Henry Baskerville'də özünüzlə bərabər gətirsəniz, mən sizə çox minnətdar olaram. Mən gələk onunla tanış olum. Yaxşı, Mr. Holmes. Doktor Mortimer otaqdan çıxandan sonra Holmes divanın küncündə oturub gülümsədi. Həmişə onun qarşısına ona layiq olan bir məsələ çıxanda onun üzündə razılıq ifadə edən sakit bir təbəssüm görünərdi. Watson, gedirsiniz? Bəli, gedirəm. Onsuz da mənim sizə bir köməyim dəyməyəcək. Yox, dostum, işə başlayanda mən sizə kömək üçün müraciət edəcəyəm. İndi isə gedin, axşam görüşəndə bu məsələ ilə bağlı fikirlərimi sizə söyləyəcəyim. Mən bilirdim ki, belə məqamlarda Holmes'u tək başına buraxmaq lazımdır. Buna görə də bütün günümü klubda keçirtdim. Ancaq axşam saat 9-a yaxın Baker Street-ə qayıtdım. Qonaq otağının qapısını açanda qorxudan durxub dayandım. Olmaya içəridə yanğın var, deyə düşündüm. Otağa o qədər tüstü dolmuşdu ki, lampa işığı bu tüstünün arasından güclə görünürdü. Elə o saat çox bərk və ucuz tütünün acı tüstüsü burnuma doldu. Boğazım o saat göynədi. Tüstü arasından kresloda rahatca oturan Holmes'u güclə gördüm. O xalat giymişdi. Qara saxsı çubuğu ağzında tutmuşdu. Holmes məni görüb dilləndi. Watson, bu çox qəribə əhvalatdır, xüsusilə onun bəzi xırda cəhətləri. Məsələn, ayaq izlərinin dəyişməsi. Mortimer deyirdi ki, Sir Charles xiyabanın bu hissəsini pəncəsi üstə getmişdir. Siz bunu necə izah edirsiniz? Bilmirəm, adam axı öz bağında niyə pəncəsi üstə gəssin? Watson, o yürümüşdür. Canını qurtarmaq üçün varcici ilə qaçmışdır. Burada başqa bir dolaşıq məsələ var. Sir Charles həmin axşam kimi gözləyirmiş? Və nə üçün bu görüş onun evində deyil, xiyabanda olmalıymış? Siz elə zənn edirsiniz ki, o kimi isə gözləyirmiş? Bir özünüz fikirləşin. Niyə xəstə adam rütubətli havada xiyabanın qapısı qabağında boş-boşuna 5 dəqiqə ya bəlkə 10 dəqiqə durmuşdur? Watson, görürsünüzmü? Məsələ necə dolaşıqdır? İndi xahiş edirəm, skripkanı mənə verin. Gəlin, daha bu məsələ barədə fikirləşməyək. Ümid edək ki, sabah doktor Mortimerin və Sir Henry Baskerville'in gəlişi bizə düşünmək üçün yeni qida verəcəkdir. Sir Henry Baskerville. Biz səhər yeməyini erkən yedik. Holmes xalatını giyib, qonaqları qəbul etməyə hazırlaşdı. Saat 10-u vuran kimi gənc baronetin müşahidəti ilə doktor Mortimer otağa girdi. Henry Baskerville'in 30 yaşı olardı. O, orta boylu, enli kürəkli, möhkəm bədənli idi. Onun sıx qara qaşları, qonur gözləri cəsarətlə bizə baxırdı. İdman biçimli qəhvəyi kostyumu
Güneşten, havadan qararmış qarayanız dərisi göstərirdi ki, bu adam evdə oturan kişilərdən deyil. Eyni zamanda sakitlik və inam ifadə olunan duruşu onun həqiqi bir centilmen olduğunu göstərirdi. Doktor Mortimer onu bizə təqdim etdi. Sir Henry Baskerville, baronet dedi. Mr. Holmes, əgər mənim dostum sizin yanınıza gəlməyi mənə təklif etməsəydi, mən özüm gələcəkdim. Deyirlər ki, siz cürbəcür dolaşıq məsələləri açmağı bacarırsınız. Bu gün səhər mən elə bir şeyə rastladım ki, bunu açıb həll etməyə mənim gücüm çatmaz. Sir Henry, əyləşin. Əgər mən sizi düz başa düşmüşəmsə, görünür Londonda sizin başınıza çox adi olmayan bir hadisə gəlmişdir, eləmi? Mr. Holmes, mən buna çox da əhəmiyyət vermirəm. Yəqin kimsə mənimlə zarafat edib. Bu gün səhər mənə belə bir məktub gəlib, əgər buna məktub demək mümkündürsə. O stolun üstünə bir zərf qoydu. Zərfin üzərində Northumberland meymanxanası Sir Henry Baskerville sözlər yazmışdı. Holmes sınayıcı bir nəzərlə qonağa baxaraq soruşdu. Sizin Northumberland-də düşəcəyinizi bilən vardımı? Bunu heç kəs bilmir. Mən ancaq Dr. Mortimer-lə görüşdükdən sonra harada qalacağımı qət etdim. Holmes konvertin içindən dörd qatlanmış bir vərəq çıxardı. Açıb stolun üstünə qoydu. Vərəqin ortasında tək bircə cümlə vardı. Əgər həyatınız sizin üçün qiymətlidirsə, torf bataqlığından uzaq durun. Sherlock Holmes dedi. Watson, bizdə dünənki Times qəzeti varmı? Mən otağın üçüncündən Times'ın sonuncu nömrəsini götürüb dostuma uzatdım. O qəzetə baxıb sevinclə qışqırdı. Özüdür ki, var, eyni şiriflərdir. Biz onun dediklərindən heç nə başa düşmədik. Baxın, məktubu göndərən, əgər həyatınız sizin üçün qiymətlidirsə, uzaq olun sözlərini qəzetdən kəsib yapışdırmışdır. Baxın, məktubu göndərən, əgər həyatınız sizin üçün qiymətlidirsə, uzaq olun sözlərini qəzetdən kəsib yapışdırmışdır. Torp bataqlığından sözləri qəzetdə az rast gəlindiyindən onları tapa bilməmiş və əllə yazmışdır. Özü də görünür, xəttini dəyişdirmişdir. Bu adam kimliyini gizlətmək üçün əlindən gələn edir. Sözlər düz sıra ilə yapışdırılmışdır, yapışdırılmamışdır. Sözlər düz sıra ilə yapışdırılmamışdır. Onlardan bəzisi sətirdən yuxarı çıxır. Bəzisi isə məktubu yazan adamın səliqəsizliyini, ya bəlkə onun həyəcanlı olduğunu, ya da tələsdiyini göstərir. Sir Henry, deyin görək, Londona gələndən bəri sizin başınıza başqa qeyri-adi hadisə gəlməyib ki, xeyr, Mr. Holmes, elə bir hadisə gəlməyib. Ancaq yox, bir dəqiqə, mən ayaqqabımın bir tayını müəmmalı şəkildə itirmişəm. Doktor Mortimer ucadan dedi, əzizim, görünür sizin ayaqqabınızı harasa qoyublar, tapılar. Belə bir boş şeydən ötürü Mr. Holmes'u niyə narahat edək? Yox, yox, Holmes etiraz etdi. Məni hər bir xırda şey maraqlandırır. Deməli, sizin ayaqqabınızın bir tayı itib. Bəli, itib. Bəlkə də onu doğrudan da harasa qoyublar. Dünən axşam mən ayaqqabılarımı otaqdan çıxarıb bayıra qoydum. Səhər durub gördüm ki, ayaqqabımın bir tayı yoxdur. Bu ayaqqabını mən mağazadan yenicə almışdım. Heç ayağıma da geyməmişdim. Açıq qəhvəyi rəngdə ayaqqabı idi. Sherlock Holmes dedi, əgər bu oğurluqdursa, çox mənasız oğurluqdur. Sir Henry qəti bir ifadə ilə, Gentlemanlar, indi siz gərək verdiyiniz sözü yerinə yetirəsiniz. Məni başa salasınız, görün burada nələr baş verir. Sherlock Holmes fikrə şərik oldu. Doktor Mortimer, məncə siz gərək olanları bizə danışdığınız kimi Sir Henry-yə də danışasınız. Ailə dostumuz bu sözdən həvəslənərək əlyazmanı və qəzeti cəbindən çıxarıb dünənki söhbətini eynən təkrar etdi. Alim dostumuz bu sözdən həvəslənərək əlyazmanı və qəzeti cəbindən çıxarıb dünənki söhbətini təkrar etdi. Sir Henry diqqətlə qulaq asırdı. Ara bir təəccüb ifadə olunan bir səslə doktorun sözünü kəsirdi. Bu uzun hekayə qurtarandan sonra Henry dedi. Bəli də, mənə yaxşı irs düşüb. O itin barəsində mən elə uşaqcan eşitmişəm. Bizim ailədə bu əfsanəni söyləməyi xoşlayırdılar. Halbuki hələ indiyə kimi mən buna heç bir əhəmiyyət verməmişdim. O ki qaldı əmimin ölməsi, mən heç bir şey anlaya bilmirəm. Məncə heç siz özünüz də bilmirsiniz ki, bu məsələdə kimə müraciət etmək lazımdır? Falçıya, yoxsa polis idarəsinə?
Lap doğru deyirsiniz. Bir tərəfdən də mənim aldığım bu məktub. Görünür, bu da eyni hadisə ilə əlaqəlidir. Doktor Mortimer dedi. Bəli, bu məktubdan belə görünür ki, kim isə Tork bataqlıqlarında olan işləri bizdən çox-çox yaxşı bilir, Holmes. Bu kimi isə görünür, sizin tərəfinizi saxlayır, dedi. Çünki o təhlükə olduğunu sizə xəbər verir. Bəlkə də əksinədir, məni qorxudub Baskerville Hall'dan uzaqlaşdırmaq kimin isə xeyrinədir. Bu da ola bilər. Sir Henry, indi gələk, biz bir məsələni həll edək. Siz Baskerville Hall'a gedə bilərsiniz ya yox? Niyə də getməyim? Görünür, sizin ora getməyiniz təhlükəlidir. Hər nə olur olsun, nə dəhşətli qüvvələr, nə də insan hilələri məni burada saxlaya bilməz. Mən dədə-babadan qalma evimizə gedəcəyəm. Mr. Holmes, bilirsiniz nə var? Biz bilirsiniz nə var? İndi saat 12-nin yarısıdır. Mən buradan birbaş mehmanxanaya gedirəm. Siz və sizin dostunuz olsun saat 2-də nahara mənim yanıma gəlsəniz, minnətdar olaram. O vaxta qədər mən hər halda fikirləşib bir nəticəyə gələ bilərəm. Biz gələrik. Sizə kep çağırım mı? Yox, yaxşısı budur, mən doktor Martimerlə gəzə-gəzə piyada gedim. Bu söhbətdən sonra biraz özümə gələrəm. Biz onların pilləkənlə aşağı indiyini və bayır qapını bəkdən örtdüklərini eşitdik. Holmes bir anda dəyişdi. Xalatını çıxara-çıxara tez öz otağına getdi və 2-3 dəqiqədən sonra əynində pencək geri qayıtdı. Biz pilləkəndən enib küçəyə çıxdıq. Doktor Mortimer ilə Baskerville bizdən 200 addım qabaqda görünürdülər. Onlar Oxford Street-ə sarı gedirdilər. Holmes addımlarını yeyinlətdi. Qonaqlarla bizim aramızda məsafə get-gedə azalaraq yarıya indi. Biz bu məsafəni saxlayaraq onların ardınca gedirdik. Sir Henry ilə Doktor Mortimer mağazalarının birinin qabağında dayanıb vitrinə baxmağa başladılar. Biz də ayaq saxladıq. Elə bu an Holmes mənə işarət edib küçənin o bir tərəfində dayanan Kebi göstərdi. Kebin içində kimsə vardı. Watson, bizə bax, o adam lazımdır. Onun üzünü görməliyik. Elə bu anda Kebin yan pəncərəsindən qarasaqqal bir adam göründü. O bizi görən kimi çığıraraq sürücüyə nəsə dedi. Sürücü də Kebi küçə ilə sürətlə sürdü. Holmes dönüb ətrafına baxdı ki, görsün boş ekipaj varmı, lakin ekipaj yox. Ax, məlum. Acığından Holmes'un rəngi ağarmışdı. Gör bizimki necə gətirmədi. O Watson, siz o adamın üzünü gördünüzmü? Üzünü yox, saqqalını gördüm. Mən də. Çox güman ki, onun saqqalı qondarma saqqaldır. Holmes bu rayonun post kontorlarından birinə girdi. Kontorun rəisi qollarını açaraq onu sevinclə qarşıladı. Hə, Wilson, mən görürəm ki, xırdaca işdə sizə necə kömək etdiyimi yadınızdan çıxarmamısınız. Sir, siz nə danışırsınız? Bunu heç yaddan çıxartmaq olarmı? Mən sizə öz təmiz adımla, hətta bəlkə həyatımla minnətdarım. Dostum, siz bunu şişirdirsiniz. Wilson, mənim yadımdadır. Sizin yanınızda Cartwright adlı bir oğlan vardı. Zirək uşaq oxşuyurdu. Bəli, sir, o indi də yanımda işləyir. Rəisin çağırışına 14 yaşlı bir oğlan gəldi. Onun üzündən cətlik, ağıllılıq yağırdı. O gəlib bizim qabağımızda dayandı və Holmes'a böyük bir hörmətlə baxmağa başladı. Holmes dedi, mehmanxanalar üzrə məlumat kitabını mənə verin. Təşəkkür edirəm. Cartwright, bura baxın. Bax, bu, Charing Cross rayonunda olan 23 mehmanxananın adıdır. Siz bu mehmanxanaların hamısını bir-bir gəzməlisiniz. Hər qapıçıya bir şillink verərsiniz. Alın, bu da 23 şillink. Deyərsiniz ki, mən dünən səbətlərdən atılan zibilə baxmaq istəyirəm. Səbəbini belə izah edərsiniz ki, çox mühüm bir teleqramı səhvən başqa bir ünvana veriblər. Mənə əmr olunub onu tapım. Başa düşdünüz? Bəli, sir, başa düşdüm. Amma əslində siz Times qəzetinin bir neçə yerdən qayçı ilə kəsilmiş səhifəsini axtaracaqsınız. Bax, Times qəzetinin həmin nömrəsi budur. Bizə bax bu səhifə lazımdır. Axşamüstü işin nə yerdə olması haqqında mənə Baker Street-ə teleqram vurun. İndi isə Watson, biz gərək 2704 nömrəli sürücünü tapaq. Ancaq əvvəlcə qonaqlarımızla görüşməliyik. İtirilən izlər. Biz mehmanxanaya girəndə vestibül növbətçisi dedi. Sir, Henry Baskerville sizi yuxarıda gözləyir. O xahiş etmişdir ki, qonaqlar gələn kimi onları mənim yanıma gətirin.
Biz yuxarı mərtəbəyə qalxdıq. Pilləkən başında Sir Henry Baskerville-lə rast gəldik. O, acığından qıpqırmızı qızarmışdı. Toz basmış köhnə ayaqqabısının bir tayını əlində tutmuşdu. Bizi görən kimi çığıraraq dedi. Yoxsa məni bu məhməxanada axmaqsa hesab edirlər. Mən belə zarafatlara yol vermərəm. O səfih mənim ayaqqabımı tapmasa dava salacağam. Mr. Holmes, mənim də zarafatdan xoşum gəlir, amma buradakı oyunbazlar deyəsən bu dəfə bir balaca şit eləyiblər. Hələ də itən ayaqqabınızı axtarırsınız? Bəli, onu axtarıram. Tapmayınca sakit olmayacağım. Axı siz deyirdiniz ki, itən ayaqqabı açıq qəhvəyi rəngdədir. Bəli, sir, əvvəl itən qəhvəyi ayaqqabım idi, amma indi bu əhvalat qara ayaqqabının da başına gəldi. Henry xidmətçini hədələyib, sonra üzünü Holmes'a çevirdi. Mr. Holmes, belə boş şeylərlə sizi narahat etdiyim üçün rica edirəm, məni bağışlayın. Bu boş şeylərdən ötürü narahat olmağa dəyər. Deyəsən, məsələ sizi maraqlandırır. Holmes dalğın halda dedi, bəli, bu doğrudan da qəribədir. Biz nahar edərkən vaxtımızı çox xoş keçirdik və bizi bir araya toplayan məsələyə ötəri toxunduq. Ancaq Sir Henry'nin otağına keçəndən sonra Holmes ondan gələcək işlər haqqında bəzi şeylər soruşdu. Mən Baskerville-a gedəcəyim. Nə vaxt? Bu həftənin axırında. Holmes, mən sizin bu qərarınızı düzgün hesab edirəm, dedi. Londonda sizi güdürlər. İndi mən buna heç şübhəm yoxdur. Lakin belə böyük bir şəhərdə onların kim olduğunu və sizdən nə istədiklərini təyin etmək çətindir. Əgər onlar pis niyyətlə hərəkət edirlərsə, siz təhlükə qarşısındasınız. Doktor Mortimer, Dartmoor'da sizin qonşularınızın ya da dostlarınızın arasında qara saqqal bir adam varmı? Xeyr, yoxdur. Yox, dayanın. Əlbəttə var. Sir Charles'ın lakeyi Barrymore'un saqqalı belə. O indi haradadır? Baskerville Hall'da. Ev onun himayəsində qalıb. Yoxlamaq lazımdır. Görək, o doğrudan mı Londonda yox, Baskerville Hall'dadır. Bunu necə etmək olar? Mənə bir telqraf kağızı verin. Sir Henry'ni qəbul etməyə hazırsınız mı? Adresini də belə yazırıq. Baskerville Hall, Mr. Barrymore'a. Oradan sizə ən yaxın olan telqraf şöbəsi haradadır? Grimpen'də. Çox gözəl. İkinci telqramda Grimpen'ə. Telqraf şöbəsi rəisinin üstünə göndəririk. Yazırıq ki, xahiş olunur Barrymore'a göndərilən telqramı onun özəlinə verəsiniz. Orada olmasa geri göndərin. Northumberland mehmanxanasına. Sir Henry Baskerville'ə. Belə, Barrymore'un öz yerində olub olmaması axşamüstü biləcəyik. Baskerville dedi. Çox gözəl. Yeri gəlmişkən, qoy bir şey soruşum, Doktor Mortimer. Bu Barrymore deyilən necə adamdır? O malikanəni idarə edən mərhum Barrymore'un oğludur. Baskerville'da yaşayan Barrymore'ların dördüncü nəslidir. Mənim bildiyimə görə o da arvadı da çox abırlı adamlardır. Holmes soruşdu. Sir Charles Barrymore'a bir şey veriləcəyini vəsiyyət etmişdi mi? Ona da arvadına da hərəsinə 500 funt verilməsini vəsiyyət etmişdi. Belə, onlar bunu əvvəldən bilirdi mi? Bəli, bilirdi. Sir Charles öləndən sonra onun vəsiyyəti ilə kimə nə veriləcəyi haqqında danışmağı xoşlardı. Bu qəribədir. Doktor Mortimer dedi. Mən əminəm ki, siz Sir Charles'ın vəsiyyəti ilə pul alanların hamısını şübhə altına almayacaqsınız. O məndən ötürü də 1000 fut ayırmışdır. Belədir, daha kimə? Vəsiyyətnamədə müxtəlif adamlara çatacaq çoxlu xırda məbləğlər, xeyriyyə işləri üçün böyük ianələr göstərilmişdir. Bütün irs isə Sir Henry'ə qalmışdır. Tutaq ki, bizim gənc dostumuzun başına bir iş gəldi. Hərçənd bu yaxşı fikir deyil, ancaq məni başlayın. Onda bu irsə kim sahib olacaq? Baskerville Hall Sir Charles'ın uzaq qohumları olan Desmondlara çatacaq. James Desmond ahıl bir adamdır, özü də keşişdir. Westmoreland'da yaşayır. Təşəkkür edirəm. Bütün bu məlumat son dərəcə maraqlıdır. Siz heç Mr. James Desmond'u görmüsünüz? Bəli, görmüşəm. Charles ona pul vermək istədi. Nə qədər dilə tutdusa Desmond qəbul etmədi. Holmes Henry Baskerville'ə müraciət etdi. Sir Henry, sizi Devonshire'ə tək bıraxmaq olmaz. Siz gərək özünüzlə sədaqətli bir adam aparasınız. Elə bir adam ki, o həmişə sizin yanınızda olsun. Mr. Holmes, doğrudan mı siz özünüz getməyə razı olursunuz?
İş böhranlı vəziyyət alsa, mən bir də hər vaxt tapıb sizin yanınıza gələrəm. Mənim məsləhət gördüyüm adam budur. Holmes mənə işarət etdi. Çətin dəqiqələrdə ona arxayın olmaq olar. Mən bunu öz təcrübəmdə görmüşəm. Mən qətiyyən belə bir təklif gözləmirdim, lakin Sir Henry mənim cavabımı gözləmədən əlimi bəş-bək sıxaraq silkələdi. Doktor Watson, sizin tərəfinizdən böyük yaxşılıq olardı bu. Baskerville Hall'a getsəniz, orada mənimlə bərabər qalsanız, mən bunu heç vaxt unutmaram. Mən dedim, mən sərgüzəşli həyatı sevirəm. Məmuniyyətlə sizinlə Baskerville Hall'a gedərəm. Holmes, Doktor Watson, işin gedişi haqqında mənə yazılı surətdə müfəssəl hesabat göndərərsiniz. Biz ayağa qalxdıq, hudafizləşib ayrılmaq istəyirdik ki, birdən Sir Henry çığırdı. Sevinə-sevinə bucaqdakı şkafın altından açıq qəhvəyi ayaqqabısının tayına çıxardı. Bu da mənim itən ayaqqabım. Sherlock Holmes fikirli halda dedi, qoy başqa məsələlər də belə asanlıqla həll olunsun. Doktor Mortimer, hər halda bu çox qəribədir. Nahardan qabaq mən bütün otağı axtarmışdım. İkinci gün içərisində gözümüz qarşısında dalbadal bir neçə izah edilməz hadisə baş vermişdi. Qəzet sözlərindən düzəlmiş məktub, çepdəki naməlum saqqallı adam, əvvəl qəhvəyi rəngli təzə ayaqqabının, sonra köhnə qara ayaqqabının bir tayının itməsi, indi də qəhvəyi ayaqqabının tapılması. Baker Street-ə gedərkən Holmes çepdə bircə kəlmə də danışmadı. Onun çatılmış qaşlarından, gərgin baxışlarından aydın olurdu ki, o da mənim kimi sanki bir-biri ilə bağlı olmayan bu qəribə hadisələrin məntiqini tapmaq istəyir. Evə gələndən sonra öz kabinetinə girdi. Qatı tütün tüstüsü içində fikrə dalaraq bütün günü bayıra çıxmadı. Şam yeməyindən qabaq bizə iki teleqram verdilər. Teleqramlardan birində yazılmışdı. İndicə məlumat verildi. Barrymore evdədir. Baskerville. İkinci telegram bu məzmunda idi. 23 mehmanxananı gəzdim. Təəssüf ki, Times'ın kəsilmiş səhifəsini tapmadım. Cut right. Olsun, budur. İzin işçi də itdi. Ehtiyatda hələ o naməlum adamı aparan sürücü var. Doğru deyirsiniz. Ümidi itirmək olmaz. Elə bu an qapı ağzında yekəpər bir adam göründü. O bizi görən kimi sözə başladı. İdarədə mənə dedilər ki, bu ünvandan 2704 nömrəni soruşurlar. Mən 7 ildir kep sürürəm, hələ indiyə kimi özümdən heç bir şikayət eşitməmişəm. Dedim ki, qoy özüm gedim, qoy mənim gözümün içinə desinlər. Görün mənim təqsirim nədir? Holmes, dost, dedi. Sizin heç bir təqsiriniz yoxdur. Əksinə, mən sizə yarım suveren verəcəyəm. Ancaq siz mənim sualıma düzgün cavab verin. Sürücü qımışdı. Doğru deyiblər ki, adam başına gələni bilmir. Sizə nə lazımdır, ser? Hər şeydən əvvəl sizin familiyanız və ünvanınız, bəlkə yenə də lazım oldunuz. John Clayton, Borough-da yaşayıram. Tarpey Street nömrə 3. Kebim Waterloo vazalının yanında durur. Sherlock Holmes bunların hamısını yazdı. Clayton, indi siz mənə öz sərnişinizdən danışın. O adam bugün səhər saat 10-da bu evə göz qoyurdu. Sonra da Recent Street-də iki centilməni güdürdü. Sürücü təəccüblə Holmes'a baxdı. O görünür bir qədər qorxdu. Siz ki, bunu məndən pis bilmirsiniz. Mən daha sizə nə deyim? O mənə dedi ki, mən xəfiyyəyəm. Özü də tapşırdı ki, bunu heç kəsə deməyim. Dost, bilirsiniz nə var, nə yox? Bu ciddi bir məsələdir. Məndən bir şey gizlədib eləsəniz, çox pis bir vəziyyətə düşə bilərsiniz. Deməli, o dedi ki, xəfiyyəyəm, bərisir. Bunu o sizə Hasan dedi. Mənə pul verəndə. O daha bir şey dedi mi? Öz familiyasında dedi. Holmes məmnun halda gülümsəyərək mənə baxdı. Öz familiyasını? O çox böyük ehtiyatsızlıq eləyib. Yaxşı, onun adı nədir? Onun adı Mr. Sherlock Holmes'dır. Sürücünün cavabı mənim dostumu tamamilə sarsıtdı. Mən hələ indiyə kimi onun üzündə belə şaşkın ifadə görməmişdim. O bir-iki dəqiqə sustu, sonra qəhqəhə ilə gildi. Watson, bir zərbəyə baxın. Nə sərras endirilmiş zərbədir. O nə surətdə, nə də sərras zərbə endirməkdə məndə geri qalmır. Bu dəfə o məni barmağına doladı. Deməli, onun adı Sherlock Holmes'dur, hə? Bəli, sir.
O özü belə dedi. Çox gözəl. İndi siz mənə deyin görün bu adam sizə harada rast gəldi və sonra nə oldu? O məni səhər saat 9-un yarısında Trafalgar Square-də səslədi. Dedi ki, mən xəfiyyəyəm. Əgər mənim əmrini düzgün yerinə yetirsən, sənə 2 giniyə verəcəyəm. Məlum şeydir ki, belə bir pulu rədd etməzlər. Mən onu Northumberland mehmanxanasına aparıb orada dayandım. Sonra oradan 2 centilmen çıxdı. Bircadan çəp çağırdılar. Çəbə minib sizin küçəyə gəldilər. Biz də onların arxasınca gəlib çəbi sizin evdən bir qədər uzaqda saxladıq. Orada biz bəlkə saat yarım gözlədik. Sonra o 2 centilmen bizim yanımızdan keçib getdi. Biz də onların ardınca Baker Street-ə gəldik. Bilirsən, Street-ə çıxan kimi mənim sərnişinim üst pəncərəni qaldırıb çığırdı. Qovun atı Waterloo vağzalına. Mən atı qamçıladım. 10 dəqiqədən sonra o vağzala çatdıq. O cebdən düşüb mənə 2 giniyə verdi. Özü də vağzala getdi. Gedəndə dönüb dedi ki, siz yəqin maraqlanırsınız ki, mən kiməm? Mən Sherlock Holmesam. Bu əhvalat belə olub. O Mr. Sherlock Holmes sir sifətdən necə adamdır? Sürücü peysərini qaşıdı. Bunu demək o qədər də asan deyil. Onun yaşı təxminən 40-a yaxın olar. Boyu ortadır. Sizdən sərbəlçədə 2 düyüm alçaq olar. Geyimi təmizdir. Saqqalı top qara. Amma üzü solğundur. Daha bundan artıq bir şey deyə bilmərəm. Gözü nə rəngdədir? Bax, bunu görmədim. Yaxşı da, alın. Bu da sizin yarım süvereniniz. Bu adam haqqında yenə bir şey bilib eləsəniz, süverenin o bir yarısını da alacaqsınız. Xuda hafiz. Salamat qalın, ser. Təşəkkür edirəm. John Clayton gülə-gülə çıxıb getdi. Holmes isə çiyinlərini qısaraq gülümsədi və mənə sarı döndü. Onun təbəssümündə uğursuzluqdan dolan bir narazılıq vardı. Üçüncü izdən də bir şey çıxmadı. İndi zəhmət çəkib bütün işi təzədən başlamaq lazımdır. O kim isə yamanca şeydir. Başa düşüb ki, çebin nömrəsi qeydə alınıb. Sürücünü axtarıb tapacaqlar. Bu qərara gəlib ki, mənə ələ salsın. Mənim sözümü yadınızda saxlayın, atsın. Bu dəfə bizim qarşımızdakı bizə layiq olan bir düşməndir. Mən Londonda məğlub oldum. Ümid etmək lazımdır ki, siz Devonshire-də bunun əvəzini çıxacaqsınız. Bununla belə bir şey məni çox narahat edir. Sizi narahat edən nədir? Sizin getməyiniz, Watson, bu çox təhlükəlidir. Gülün, əzizim, gülün. Hər halda siz Baker Street-ə sağ-salamat qayıdıb gəlsəniz, mən buna çox sevinirəm. Baskerville Hall. Sir Henry Baskerville ilə Dr. Mortimer şənbə gününə kimi öz işlərini qurtardılar və biz əvvəldən şərtləşdiyimiz kimi Devonshire yola düşdük. Mr. Sherlock Holmes məni vağzala yola salarkən bütün yol uzunu lazımı göstərişlər və məsləhətlər verirdi. O dedi, Watson, mən sizə kimdən şübhələndiyimi, fikrimdə nələr olduğumu deməyəcəyəm. Ona görə deməyəcəyəm ki, sizdə qabaqcadan müəyyən fikirlər əmələ gəlməsin. Mənə müfəssəl surətdə yazılmış faktlar lazımdır. O ki qaldı, onların bir-biri ilə müqayisəsi və həlli, bunu mən özüm edəcəyəm. Məni hər şey maraqlandırır. Xüsusilə Cəns Baskervillə onun qonşuları arasında olan əlaqə. Bilə ki, Sir Charles'ın ölümünə aid yeni bir şey bilsəniz, onu da qeyd edərsiniz. Son günlərdə mən öyrənmişəm ki, Sir Charles'ın Sir Henry'dən sonra ən yaxın varisi olan James Desmond, doğrudan da çox gözəl, hörmətli, ahıl bir adamdır. Bütün bu fitnə fəsadda onun əli yoxdur. Ər arvad verim onlardan dərhal yaxa qurtarmaq yaxşı olmazmı? Qətiyyən, bu ən böyük səhv olardı. Əgər onlar müqəssir deyillərsə, bu haqsızlıq olar. Yox, əgər müqəssirlərsə, onda daha onları axtarıb tapmaq olmaz. Yox, yox, qoy onlar elə bu qayda ilə şübhə altında qalsınlar. Bir də əgər yanılmıramsa, orada bir mehtər, 2 fermer də var. Bundan başqa bizim dostumuz Dr. Mortimer də arvadı ilə orada yaşayır. Onun arvadı haqqında bizə heç bir şey məlum deyil. Dr. Mortimer görünür, çox təmiz adamdır. Stapletonla bacısını da yaddan çıxarmayın. Deyilənə görə o çox cazibədar, cavan bir qadındır. Lefter Hall'un sahibi Mr. Franklin də naməlum bir şəxsiyyətdir. Bir də ki, Sir Henry'nin 2-3 başqa qonşusu.
Bak bu adamlar gerek sizin müşahedeniz altında olsunlar. Çalışarım ki biyabır olmayayım. Silah götürmüşsünüz mü? Bəli, lap yaxşı. Tapanca gecə də, gündüz də üstünüzdə olsun. Bir anda olsa saygılığınızı itirməyin. Qatar tərpənəndə Holmes hamı ilə sağollaşdı. Bir yaxşı yol, Sir Henry. O qədim əfsanəni və o əfsanədə yazılan tapşırığı unutmayın. Gecələr şər qüvvələr hökmranlıq etdikləri zaman torf bataqlığına getməkdən çəkinin. Mən pəncərədən baxıb uzaqda Holmes'un uca arıq bədənini gördüm. O sakitcə vağzalın platformasında durub uzaqlaşmaqda olan qatara baxırdı. Qatar sürətlə hərəkət edirdi. Mən özümü çox yaxşı hiss edirdim. Yol yoldaşlarıma baxır, Doktor Mortimer'in spaniyeli ilə əylənirdim. Cens Baskerville pəncərədən ayrılmırdı. Ata-baba yurdu olan Devonshire'in mənzərələrini gördükdə sevinclə çığırıb dedi. Doktor olsun, mən buradan gedəndən sonra çox-çox yerlər görmüşəm. Amma bu yerləri heç bir yerlə müqayisə etmək olmaz. Qatar kiçik, uzqar bir stansiyada dayandı. Biz vaqondan düşdük. Bir neçə dəqiqədən sonra Baskervillərin mehtəri Perkins'in idarə etdiyi ekipaj Baskerville Hall'a istiqamət götürdü. Yolun hər iki tərəfində yaşıl yamaclar görünürdü. Henry Baskerville maraqla ətrafa baxaraq fərəh və sevinclə səslənir, bizə bir-birinin ardınca çoxlu sual verirdi. Onun nəzərində burada hər şey gözəldi. Doktor Mortimer birdən çığırdı. Bir baxın, o nədir? Bizim qarşımızda ardıc ağacları bitmiş diş bir təpə canlandı. Təpənin başında tüfəngini əlində hazır tutmuş bir atlı görünürdü. Atlı biz gəldiyimiz yola baxırdı. Doktor Mortimer soruşdu. Perkins, bu nə deməkdir? Sürücü bizə sarı dönərək dedi. Sir, Pristown dustaqxanasından bir məhbus qaçıb. İndi 3 gündür onu axtarırlar. Bütün yollara, stansiyalara keşikçilər qoyublar. Ancaq hələ tuta bilməyiblər. Hər kim onun yerini xəbər versə, ona 5 funt verəcəklər. Ancaq buna ümid çox azdır. O qaçan dustaq adamın başını kəsə bilər. Belə bir adam heç nədən çəkinməz. O xırda-xuruş oğurlardan deyil. Axı o kimdir? Selden'dir. Notting Hill'də adam öldürmüşdür. Selden'in əhvalatı mənim yaxşı yadımdadır. Çünki vaxtilə Sherlock Holmes bu məsələ ilə məşğul olmuşdu. Cinayətin amansızlığı, qatilin bütün hərəkətində gözə çarpan vəhşilik onu maraqlandırmışdı. Bu cinayət o qədər dəhşətli bir cinayət idi ki, hakimlər Selden'in ağlı başında olmasına şübhə etmişdilər. Buna görə də onu edam etmək əvəzinə həbsxanaya salmışdılar. Kaleska təpəyə qalxdı. Burada əsən soyuq külək bizim ilimizə işləyirdi. Ağacların üstündən ensiz iki hündür güllə yüksəlirdi. Sürücü əlindəki qamçı ilə onları göstərərək dedi. Baskerville Hall oradır. Malikanənin sahibi kaleskanın içində ayağa qalxdı. Onun yanaqları qızardı, gözlərində od parıldadı. Biz bir neçə dəqiqə sonra naxışlı çuğun bir darvazaya yaxınlaşdıq. Darvazanın hər tərəfində yosun basmış bir sütun, hər sütunun da üstündə Baskervillərin gerbi olan qaban başı vardı. Cens Baskervill ətrafına nəzər saldı. Kim olur olsun burada qorxuya düşə bilər. Eybi yox, heç 6 ayda keçməz, mən buraya elektrik işığı gətirərəm. Onda siz bu yerləri heç tanımazsınız. Bizim ekipaj evin qabağında dayandı. Evin hər tərəfini qara sarmaşıq bürümüşdü. Binanın bu hissəsində mazğalları olan iki qədim diş-diş güllə yüksəlirdi. Uca boylu bir adam eyvandan düşüb ekipajın qapısını açdı. Sir Henry, Baskerville Hall'a xoş gəlmisiniz. Evin qapısı ağzında bir qadın silüeti göründü. O da bizə yaxınlaşdı. Çamadanları kaleskadan çıxarmaqda uca boylu kişiyə kömək etdi. Doktor Mortimer dedi, Sir Henry, mən buradan birbaş evimə getsəm etiraz etməzsiniz ki, arvadım məni gözləyir. Qalın bizimlə nahar eləyin. Yox, qala bilmərəm. Mən gedəndən sonra yəqin çoxlu iş yığılıb. Barrymore sizi evlə tanış edər. Sağ olun, yadınızda saxlayın. Nə vaxt mən sizə lazım olsam, dalımca adam göndərin. Çaxların səsi get-gedə yavaşayaraq yabanın içərilərində eşidilməz oldu.
ağır kapı bizim ardımızca örtüldü. Biz bir otağa girdik. Bu çok güzel, iri, hündür bir otaktı. Qədim buxarıda odunlar çatıldaya çatıldaya fısıltı ile yanırdı. Sir Henry dedi, ''Mən buranı elə belə də təsəvvür edirdim, əsil ata baba yurdudur, elə mi?'' ''Bir təsəvvür edin, mənim babalarım, ulu babalarım 5 əsr burada yaşamışlar.'' Bir mor top qara saqqallı, solğun, xoş simalı, boy buxumlu, xoş bir adamdı. O çamadanlarımızı otaqlara apardı. Sonra qayıdıb bizim qarşımızda hörmətlə baş əydi. ''Sir, buyurursunuz mu yemək gətirim?'' ''Hazırdır mı?'' ''Sir, bir neçə dəqiqədən sonra hazır olacaq. İsti su sizin otağınızdadır.'' Bu qədim evin yuxarı mərtəbəsi 4 tərəfdən sürahli eyvan idi. Bina boyu dəhliz uzanıb gedirdi. Bütün yataq otaqlarının qapısı bu dəhlizə açılırdı. Mənim yataq otağım Baskervillin otağı ilə qonşu idi. Aşağı mərtəbədə olan yemək otağı yarım qaranlıq idi. Baskervillərin qədim ata-babalarının divara vurulmuş şəkilləri bizə baxır, bu baxışlar bizi daha da sıxırdı. Nədənsə söhbətimiz alınmırdı. Yemeği kurtarıp papiros çekmek için bilyard otağına geçtik. Sir Henry dedi, ''Burada ürək açan bir şey yoktur. Benim əmimin bu evde tek yaşayıp əsəbləşməsi heç de təəccüblü değil. Yaxşısı budur, gəlin öz otağımıza gedək. Bəlkə səhər bura bizə çox daha elə də cansıxıcı görünməz. Mən yorulsam da gözümə yuxu getmirdi. Haradasa hər 15 dəqiqədən bir vuran saatin səsi eşidilirdi. Evə çökən ağır sükutu bundan başqa heç bir şey pozmurdu. Birdən gecə yarısının bu dərin səssizliyi içərisində qulağımı lap aydınca bir səs gəldi. Bir qadın içini çəkə-çəkə boğuq səslə ağlayırdı. Mən çarpayda dikələrək diqqətlə qulaq astım. Kimisə uzaqda deyil, bu evin içində ağlayırdı. Birazdan bu səs kəsildi və mən saat səsindən və divara sırmaşan qara sarmaşığın xışıltısından başqa ayrı bir şey eşitmədim. Mary Pitt House'da yaşayan Stapletonlar. Səhərin təravətli gözəlliyi axşam bizdə əmələ gələn ağır hissləri qəlbimizdən silib təmizlədi. Sir Henry ilə bərabər oturub səhər yeməyini yeyərkən mən soruşdum. Deyin görüm siz gecə yarısı kimisə ağladığını eşitdinizmi? Bilirsinizmi, yuxu içində mən belə bir şey eşitdim. Çox qulaq astım. Sonra qərara gəldim ki, yəqin bunu yuxuda görmüşəm. Amma mən bunu lap aydınca eşitdim. Özü də əminəm ki, ağlayan qadın idi. Gərək Berimorla bu barədə danışaq. Sir Henry zəng vurub lakeyi çağırdı və bu barədə ondan izahat istədi. Mən elə gəldi ki, ağasının sualını eşidən kimi onun solğun bənizi daha da ağardı. Berimor dedi, Sir Henry, bu evdə cəmsi iki qadın yaşayır. Onlardan biri qab-qacaq yuyandır. Özü də evin o biri tərəfində yatır. O birisi isə mənim arvadımdır. Mən sizi əmin edirəm ki, mənim arvadım ağlamamışdır. Ancaq o bizə sözün doğrusunu deməmişdi. Çünki səhər yeməyindən sonra mən dəhlizdə aydın gün işığında Mrs. Berimora rast gəldim. Şişmiş və qızarmış gözləri onun ağladığını bildirirdi. Deməli, gecə ağlayan o imiş. Əri də bunu yəqin ki, bilirdi, amma bizə yalan söyləmişdi. Niyə axı? Nə üçün onun arvadı belə dərtli-dərtli ağlayırmış? Yoxsa bizim Bryson Street'də kebdə gördüyümüz adam Berimormuş. Mən bunun doğrusunu necə bilim? Hər şeydən əvvəl Grimpen'dəki post rəisini görmək, bizim telegramın Berimorun öz əlinə verilib-verilmədiyini ondan soruşmaq lazımdır. Mən gərək bu məsələ barədə Sherlock Holmes'a məlumat verəm. Sir Henry səhər yeməyindən sonra rəsmi kağızlara baxmaqla məşğul idi. Mən öz vaxtımdan istədiyim kimi istifadə edə bilərdim. Gezə-gezə bataqlığın yanı ilə 4 mil getdikdən sonra gəlib kiçik bir kəndə çatdım. Mən poç rəisi ilə görüşdüm. Bizim telegram onun yadından çıxmayıbmış. Əlbəttə sir, necə göstərilmişdi, elə də elədim. Əlbəttə sir, necə göstərilmişdi, elə də elədim. Mən onu Mr. Berimora çatdırdım. Telegramı Berimora kim apardı? Mənim oğlum James. Mən rəisin oğlundan soruşdum. Sən telegramı Berimorun özünə mi verdin? Xeyr, Mr. Berimor çardaqda idi. Telegramı onun arvadına verdim. Mr. Berimorun özünü görmədin? Xeyr, sir. Dedim ki, o çardaqda idi. Sonra sualı davam etdirməyin mənası yoxdur. Odur ki, mən gəldiyim yolla geri qayıtdım. Arxa tərəfdən eşidilən yeyin addım səsləri
Məni düşüncələrimdən ayırdı. Kimisə məni adımla çağırdı. Dönüb baxdım. Bu, orta boylu 35-40 yaşlı sarışın bir adamdı. Əynində boz kostyum, başında həsir şilyapa vardı. Çinində bitki yığmaq üçün qutu sallanırdı. Əlində isə kəpənək tutmaq üçün başı torlu yaşıl ağac tutmuşdu. O, nəfəsini dərmədən dedi. Doktor Watson, göstərdiyim cəsarət üçün məni bağışlayın. Biz burada sadə adamlarıq. Tanış olmaq üçün rəsmi təqdim olunmağı gözləmirik. Bəlkə də mənim barəmdə dostumuz Mortimer sizə bir şey söyləyib. Mən Steptonam. Mən Mr. Steptonun təbiəşünas olduğunu bilirdim. Ona görə dedim. Sizi çiyninizdəki bitki qutusundan və əlinizdəki kəpənək torundan tanımaq olar. Amma siz mənim kim olduğumu hardan bildiniz? Mən Mortimerin evində oturmuşdum. Siz oradan keçəndə o öz qəbul otağının pəncərəsindən sizi mənə göstərdi. Mən də bu yolla gedəcəkdim. Ona görə də özümü sizə yetirdim. Sizinlə şəxsən tanış olmaq istədim. Biz bircə addımlamağa başladıq. Biz hamımız çox qorxurduq ki, Sir Charles'ın belə müsibətli ölümündən sonra yeni baronet burada yaşamaq istəməyəcək. Yəqin bu hadisə Sir Henry'də bir xof əmələ gətirmişdir. Mən də elə zənn edirəm. Siz əlbəttə dəhşətli bir it haqqında olan əfsanəni eşitmisiniz. Güya bu it Baskervillər nəslini təqib edir. Bəli, eşitmişəm. Mən Sir Charles'ın xətrini çox istəyirəm. Onun xəstə olduğunu çox istəyirdim. Onun xəstə olduğunu bildiyim üçün bir bədbəxtliyin üz verəcəyini gözləyirdim. Deməli, siz belə zənn edirsiniz ki, Sir Charles'ın üstünə bir it cummuş, o qorxudan ölmüşdür. Bəlkə sizin əlinizdə daha bir əsaslı məlumat var. Xeyr, mən hələ müəyyən bir nəticəyə gəlməmişəm. Bəs Mr. Sherlock Holmes necə? Bu sözləri eşidəndə bir anlığa nəfəsim tıxandı. Lakin Stapletonun üzündəki sakitlik göstərirdi ki, o heç də məni öz sualı ilə qəfildən yaxalamaq fikrində deyil, o dedi. Doktor Watson, niyə biz özümüzü elə göstərək ki, güya sizi tanımırıq? Sizin dostunuz məşhur xəfiyyə haqqında olan söz-söhbət bizim də mahala gəlib çatmışdır. Siz ki, bura gəlmişsiniz deməli, Mr. Sherlock Holmes bu işlə maraqlanmışdır. Buna görə də mən onun nöqteyi nəzərini bilmək istəyirəm. Sizi inandırıram ki, mən buraya ancaq dostum Sir Henry'nin yanında qonaq gəlmişəm. Yanına qonaq gəlmişəm. Stepton Beck'dən dedi, çox gözəl, siz lap düzgün hərəkət edirsiniz. Hər şeydən əvvəl ehtiyatlı olmaq lazımdır. Sizə söz verirəm ki, bir daha bu məsələyə toxunmayacağam. Biz elə bir yerə gəlib çatdıq ki, yolun sağ tərəfində o talaq basmış bir cığır başlanırdı. Bu cığır burula-burula bataqlığın içi ilə uzanıb gedirdi. Stepton dedi, buradan bu cığırla geçsək, Mary Pitt House'da elə uzaqda deyil, bir saat vaxtınızı sərf etsəniz, mən sizi öz bacıma təqdim etmək şərəfinə nail olaram. Əvvəl fikirləşdim ki, gərək Sir Henry'nin yanında olam, lakin sonra Holmes'un sözləri yadıma düşdü. O məndən xahiş etmişdi ki, Baskerville Hall'un qonşuluğunda yaşayan adamlarla tanış olun. Mən Steptonun təklifini qəbul etdim. Biz sağa döndük. O, yaşıl təpələrə baxaraq dedi. Mən burada ikinci ildir yaşayıram. Sir Charles bura gələndən az sonra biz bura keçmişik. Lakin cəsarətlə deyə bilərəm ki, indi Torp bataqlığını məndən yaxşı tanıyan yoxdur. Sizin qarşınızdakı böyük Grimpen bataqlığıdır. Bir adam ya bir heyvan bu bataqlığa düşdü mü, ehtiyatsız atılan bir addım onu məhv edə bilər. Amma mən bir neçə dəfə Grimpen bataqlığının lap ortasına getmişəm. Yenə də sağ salamat qayıtmışam. Uzaqdakı o təpələri görürsünüz. Onlar bataqlıq içərisində olan xırda-xırda adalardır. Bu adalardan çox nadir bitkilər, kəpənəklər var. Birdən bataqlığın üzərinə son dərəcə kədərli bir ulama səsi yayıldı. Səsin hardan gəldiyini ayırd etmək mümkün deyildi. Mən özümdən asılı olmayaraq çığırdım. Dayanın, o nədir? Stepton sakit nəzərlərlə mənə baxıb dedi. Fermerlər deyirlər ki, Baskervillərin iti öz ovunu görəndə belə ulayır. Siz ki, təbiət şünasınız. Bu səsi necə izah edirsiniz, bu nə deməkdir? Bataqlıqdan bəzən çox qəribə səslər çıxır. Kim bilir, bəlkə lil aşağı çökür, ya da su yuxarı qalxır. Yox, yox, bu səs canlı bir şeyin səsi idi. Mən ömrümdə belə qəribə, belə dəhşətli səs eşitməmişdim. Nə bilmək olar, buralar əsrarəngiz yerlərdir. Yanımızdan xırdaca bir kəpənək uçub keçdi. Stepton cəld onun ardınca cumdu.
Kəpənəyin bir baş bataqlığa sarı uçduğunu görcək məni dəhşət aldı. Lakin təzə tanışım buna heç əhəmiyyət verməyərək, əlindəki kəpənəy torunu yelləyə-yelləyə bataqlıq içindəki təpəcikdən təpəciyə atılırdı. Birdən arxa tərəfindən kimsə ayaq səsini eşitdim. Dönüb baxdım, lap yanımda bir qadın gördüm. Mən onun Miss Stepton olduğunu başa düşdüm. Onun gözəl qadın olduğunu mənə demişlər. Bu qadın doğrudan da öz gözəlliyi ilə adamı valeh edirdi. Mən şlyapamı çıxardım. Özümü təqdim etməyə hazırlaşırdım ki, birdən onun sözlərindən çaşıb qaldım. Buradan çıxın gedin, dedi. Dərhal Londona qaydın. Axı niyə? Səbəbini soruşmayın. Siz Allah, mənim məsləhətimə qulaq asın. Çıxın gedin. Axı mən təzəcə gəlmişəm. Qadın həyəcanla dedi. Ah ilahi, mən sizə yaxşılıq etmək istəyirəm. Siz bunu başa düşürsünüz. Çıxın gedin Londona. Elə bu gün gedin. Yavaş, qardaşım gəlir. Siz ona heç bir söz deməyin. Zəhmət olmasa, bax, o səhləb çiçəyini dərib mənə verin. Buradan səhləb çoxdur. Ancaq payız girəndə onlar solmağa başlayır. Stepton bizim yanımıza gəldi. O qıpqırmızı qızarmışdı, töfüyürdü. Hə, bir il sənsən, deyərək bazısını salamladı. Cek, nə yaman pörtmüsən? Mən çox qəşəng bir kəpənək dalınca qaçırdım, ancaq tuta bilmədim, çox təəssüf. O danışdıqca xırda, boz gözləri ilə cah patısına, cah da mənə baxırdı. Siz deyəsən tanış olmuşsunuz? Bəli, mən Sir Henry'ə deyirdim ki, bizim bataqlıqların gözəl vaxtı keçib səhləb solur. Nə? Sən bilirsən qarşındakı kimdir? Sir Henry Baskerville. Yox, yox, dedim. Mən Sir Henry deyiləm. Mən onun dostu Doktor Watson'um. Miss Stepton'un qəşən yüzü qıpqırmızı qızardı. Biz bir neçə dəqiqədən sonra köhnə bir fermaya çatdıq. Bu yerdən miskinli və qüssə yağırdı. Mən üfüqlərə qədər uzanan, uçsuz bucaqsız bataqlığa baxaraq düşündüm. Bu elmli adamı və onun gözəl bacısını bu uzqar yerə çəkib gətirən nədir? Stepton sanki mənim fikrimə cavab verərək dedi. Biz yaşamaq üçün çox qəribə yer seçmişik, eləmi? Bilirsiniz, mənim şimal qraflıqlarının birində məktəbim vardı. Lakin tale üzünü məndən döndərdi. Məktəbdə yoluxucu xəstəlik başladı. Uşaqlardan üçü öldü. Sərmayəm əlimdən çıxdı. Bacımla bura köçməli olduq. Mənə elə gəlir ki, adam burada darxar. Biz elmi işlə məşğuluq. Bizim böyük bir kitabxanamız və çox maraqlı qonşularımız var. Bədbəxt Sir Charles da çox söhbətçil adamdır. Biz onunla çox yaxındıq. Sizin fikrinizcə, mən bugün Sir Henry'nin yanına getsəm necə olar? Ona mani olmaram ki. Mən əminəm ki, sizinlə tanış olmağına çox sevinəcək. Onda zəhmət olmasa onu xəbərdar edin. Biz onu bu yerlərlə tanış edərik. Ev yiyəsi məni nahara dəvət etdi. Lakin mən Sir Henry'nin yanına getməyə tələsirdim. Odur ki, Stepton'un dəvətindən imtina edib, gəldiyim cığırla geri qayıtdım. Yenicə yola çıxmışdım ki, birdən Miss Stepton'u qarşımda gördüm. Yanaqlarımın alışıb yanması onu daha gözəl göstərirdi. O yol qırağındakı daşın üstündə oturmuşdu. Tövşiyə-tövşiyə nəfəs alırdı. Doktor Watson dedi, mən o axmaq səhv üçün sizdən üzr istəyirəm. Axı mən elə bilmişdim ki, siz Sir Henry'siniz. Xahiş edirəm, mənim sizə dediklərimi unudasınız. Çünki bunun sizə qətiyyən dəxli yoxdur. Miss Stepton, mən bunu necə unuda bilərəm? Axı söhbət dostum Sir Henry'nin taleyindən gedir. Deyin görüm, siz niyə onun Londona getməsiniz belə təkidlə tələb edirdiniz? Sizin səsinizdəki həyəcan indi də mənim yadımdadır. Xahiş edirəm, mənimlə açıq danışın. Siz nəyə işarə edirdiniz? Miss Stepton'un üzündə tərəddüdlü bir ifadə göründü, lakin heç bir saniyə də keçmədi, onun baxışları sərtləşdi. O mənə belə cavab verdi. Doktor Watson, siz mənim sözlərimə həddindən artıq böyük bir məna verirsiniz. Sir Charles'ın ölümü mənə də qardaşıma da pis təsir edir. Baskervillər nəsili ilə bağlı məşum əfsanə Sir Charles'ı çox narahat edirdi. Bu faciə baş verəndə mən başa düşdüm ki, onun qorxması əsaslıymış. İndi Sir Henry'nin bura gəlməsi məni narahat etdi. Mən bu təhlükə haqqında ona xəbərdarlıq etməyi lazım bilirəm. Məsələ bununla da bitir. Mən başqa heç bir şey demək istəmirdim. Onda Miss Stepton, icazə verin, sizə bir sual da verim. Niyə siz bu sözləri qardaşınızın eşidəcəyindən qorxurdunuz?
Məncə burada elə bir şey yoxdur ki, qardaşınızın xoşuna gəlməsin. Mənim qardaşım istəmir ki, Baskerville Hall sahibsiz qalsın. Qardaşım bilsə ki, mən Sir Henry'ə təsir etməyə çalışıram, mənə bəlkə acığı tutar. İndi isə mən gərək gedəm, yoxsa o mənim evdə olmadığımı bilər, sizinlə söhbət etdiyimi başa düşər. Sağ olun. Miss Stepton dönüb getdi və çox zəhmət içi hasar arxasında gözdən itdi. Mən Baskerville Hall'a tərəf yönəldim. Doktor Watson'un birinci hesabatı. Baskerville Hall, 13 oktyabr. Əzizim Holmes, siz mənim telegramımdan bu uçqar cuşədə nələr baş verdiyini bilirsiniz. İndi isə son günlərin hadisələri barədə. Qaçıb bataqlıqda gizlənən məhbus, çox güman ki, bu yerlərdən çıxıb getmişdir. İki həftədir ondan heç bir səs soraq yoxdur. Bu müddət ərzində o bataqlıqda ac susuz qala bilməz. Bizim dostumuz Sir Henry Miss Stepton'la yamanca maraqlanmağa başlayıb. Bu heç təəccüblü deyil, çünki o diribaş, sağlam, işgüzar adamdır. Belə ucqar bir yerdə darıxır. Miss Stepton isə etiraf etmək lazımdır ki, çox füsünkar və gözəl qadındır. Bu yaxınlarda Stepton bizi azğın Hugo haqqındakı əfsanə ilə əlaqədar olan yerə apardı. Biz bir neçə mil bataqlığın içərisinə getdik və gəlib kiçik bir dərəyə çatdıq. Dərənin ortasında iki iri daş vardı. Bu daşlar baş tərəfdən aşağıya doğru nazikləşərək bətəybət yırtıcı bir heyvanın çürümüş nəhəng dişlərinə bənzəyirdi. Burada hər şey eynən, o qədim faciədə təsvir edilən yeri xatırladırdı. Geri qaydanda nahar etmək üçün Stepton'un evinə getdik. Elə burada da Sir Henry Miss Stepton'la tanış oldu. Sir Henry ilk görüşdə bu qadına vuruldu, lakin bu hissin qarşılıqlı olduğunu söyləsəm, mən heç də səhv etmərəm. Biz evə qayıtdıqdan sonra Sir Henry elə hey o qadınla danışırdı. O vaxtdan bəri bizim Stepton gillə görüşmədiyimiz bir gün olmuş. Belə baxanda Stepton'un bacısı üçün Sir Henry'dən yaxşı ər arzu etmək olmaz. Lakin Sir Henry Miss Stepton'a diqqət yetirəndə qardaşı qaşqabağını tökür. Görünür Stepton öz bacısını çox istəyir. Tək qalarsa darxacağını bilir. Buna görə də öz narazılığını hiss etdirir. Ancaq məncə bir-birinə çox gözəl yaraşan bu iki adamın evlənməsinə mani olmaq xudbinlikdir. Yeri gəlmişkən bunu da deyim ki, əgər bu sevgi macərası baş tutsa, mənim üçün sizin tapşırığınızı yerinə yetirmək çətin olacaq. Axı siz mənə tapşırmışsınız ki, Sir Henry'ni bir dəqiqə də gözdən qoymayım. Bu günlərdə Doktor Mortimer bizdən nahar edirdi. Nahardan sonra Stepton gəldi və Doktor Mortimer Sir Henry'nin xahişi ilə bizi o məşum hadisənin baş verdiyi xiyabana apardı. Bu xiyaban uzundur, qaranlıqdır. Xiyabanın hər iki tərəfində ensiz çayır zolağı var. Başları vurulmuş ağac və çullar divar kimi uzanıb gedir. Xiyabanın sonunda köhnə bir divar, onun ortasında bataqlığa açılan alçaq qapı var. Qapı taxtadan qayrılmış, özü də cəhdələnmişdir. Qapıdan o yana uçsuz bucaqsız bataqlıq uzanıb gedir. Mən bu yerdə baş verən hadisə haqqında sizin nəzəriyyənizi xatırladım və bu hadisənin necə baş verdiyini təsəvvür etməyə çalışdım. Qoca Baskerville qapının qabağında durarkən bataqlıqdan ona sarı nəyinsə gəldiyini görmüş və bundan elə qorxmuşdur ki, özünü itirib qaçmağa başlamış, o qədər qaçmışdır ki, axırda yorğunluqdan, dəhşətdən bağrı çatlayıb ölmüşdür. Ancaq onu qaçmağa məcbur edən nə imiş? Bəlkə burada insan əli vardır. Bəlkə bu solğun bəniz şübhə ilə ətrafına baxan bir mor bizə söylədiyindən daha çox şey bilir. Sizə son məktubumu göndərəndən sonra buradakı qonşulardan biri ilə tanış oldum. O, Lefter Hall'un sahibi Mr. Franklin'dir. Bizdə 4 mil cənubda yaşayır. O, ağ saçlı, qırmızı üzlü, tünd məzac bir qocadır. Bu adam öz şefi üçün məhkəmə çəkişmələrinə girişir. Gah başqalarını məhkəməyə verir, gah da onu məhkəməyə verirlər. Siz özünüz bilirsiniz ki, belə əyləncələr ucuz başa gəlmir. Birdən onun ağlına belə bir şey gəlir, öz mülkünün yanındakı yoldan gediş-gəlişi qadağan edir. Deyir, qoy məhəllə şurası sübut eləsin ki, mən düz iş tutmamışam. Sonra da gedib öz əli ilə bir başqasının həyat qapısını sındırır. Deyir, lap qədimdə yol buradan keçib, qoy mülk sahibi məni məhkəməyə versin. Sübut etsin ki, onun mülkünün sərhəddini pozmuşam. O qədim icma hüququnu əzbərdən bilir. Deyirlər ki, bu saat Mr. Franklin'in başı 7 məhkəmə işinə qarışıb. Bütün başqa məsələlərdə Mr. Franklin xoş xasiyyət, yumuşaq bir adamdır.
Məni Mrs. Barrymore çox maraqlandırır. O çox abırlı, hörmətli bir qadındır. Siz bilirsiniz ki, mən bura gəldiyim günün gecəsi onu dərtli-dərtli ağladığını eşitmişdim. Ona bəri mən bir neçə dəfə onun üzündə gözyaşının izini görmüşəm. Bu qadın böyük bir dərd içindədir. Bəzən mənim ağlıma belə bir şey gəlir, deyirəm, bəlkə Barrymore arvadını incidən zalım bir ərdir. Mənə həmişə elə gəlir ki, bu adam şübhəli, qəribə bir adamdır. Dünə gecə baş verən hadisə mənim şübhəmi lap artırdı. Gecə saat 2-yə az qalmışdı. Yatdığım otağın qabağından kimisə oğrun-oğrun keçdiyini eşitdim. Yerimdən qalxıb qapını açdım, dəhlizə baxdım. Əli şamlı bir adamın uzun qara kölgəsini gördüm. Onun ayaq səsi güclə eşidilirdi. Bu adamın əynində ağ köynəyi, şalvar vardı. Ayaqları yalındı. Mən bu adamın ancaq qaraltısını görsəm də bildim ki, Barrymore-dur. O gözdən itənə qədər gözlədim. Sonra ardınca getməyə başladım. Otaqlardan birinin açıq qapısından işıq gəlirdi. Deməli, o həmin otağa girmişdi. Mən mümkün qədər səssizcə yeriyərək açıq qapının arasından içəri baxdım. Barrymore pəncərəyə sıxılaraq əlindəki şamı lap şüşənin qabağında tutmuşdu. Mən onun üzünü yandan görürdüm. Gözləri bataqlığın qaranlığına zillənmişdi. O bir neçə dəqiqə pəncərədən bayıra baxdı. Sonra əli ilə şamı söndürdü. Mən dərhal öz otağıma qayıtdım. Çox çəhmədi ki, yenə də həmin ayaq səsini eşitdim. Bunun üstündən xeyli keçəndən sonra yuxu içində bir səs eşitdim. Sanki kimsə açarla kilit açırdı. Ancaq səsin hardan gəldiyini təyin etmək çətin idi. Bu şeylərin nə demək olduğunu mən başa düşmürəm. Amma bunu bilirəm ki, insana kədər verən bu evdə sirli işlər baş verir. Biz də gec-tez bundan xəbərdar olacağıq. Bu barədə mən öz nəzəriyyəmlə sizə baş ağrısı vermək istəmirəm. Çünki siz xahiş etmişsiniz ki, mən sizə ancaq olan şeyləri yazım. Bugün səhər mən Sir Henry ilə gördüklərim barədə danışdım. Biz hərəkətlərimizin planını cızdıq. Lakin bu haqda mən gələn məktubda danışsam daha münasib olar. Dr. Watson'un ikinci hesabatı. Baskerville Hall, 15 oktyabr. Əzizim Holmes, burada hadisələr bir-birini sürətlə təqib edir. Mən işin belə bir şəkil alacağını gözləmirdim. İki gündür məsələ bir tərəfdən xeyli aydınlaşmış, o bir tərəfdən daha da mürəkkəbləşmişdir. İndi mən bunları sizə bir-bir söyləyim ki, siz özünüz müəyyən bir nəticəyə gələ biləsiniz. O gecəki hadisədən sonra səhər yeməyindən qabaq, mən gedib Barrymore-un girdiyi otağı gözdən keçirdim. Onun diqqətlə baxdığı pəncərənin o bir pəncərələrdən bir üstünlüyü vardır. Buradan bataqlıq ovucunun içi kimi görünür. Deməli, Barrymore bu pəncərəni ona görə seçmişdir ki, torp bataqlığında kim isə ya nəyi isə yaxşı görsün. Amma o gecə çox qaranlıq bir gecə idi. Bu qaranlıqda onu görə bilərdi. Sonra mənim ağlıma belə bir şey gəldi. Bəlkə bu bir sevgi məcarasıdır. Onda həm onun ehtiyatla tərpənməsinin, həm də arvadının istiraf çəkməsinin səbəbi aydın olar. Belə zahiri görmüşə malik olan adam kənd qızlarından birini özünə cəlb edə bilər. Buna görə də belə bir fikir heç də əsassız deyil. Səhər yeməyindən sonra Sir Henry'nin kabinetinə gedib gecə gördüklərimi ona danışdım. Sir Henry bu məlumatı çox sakitcə dinlədi. Mən bunu gözləmirdim, o dedi. Barrymore'un gecələr gəzdiyini mən bilirəm. Çoxdan hazırlaşırdım ki, bu barədə onunla danışıb. Onu güdüb bu gecə gəzintilərinin səbəbini öyrənmək lazımdır. Görəsən sizin dostunuz Holmes burada olsaydı nə edərdi? Lap yəqin bilirəm ki, elə belə də edərdi, deyə cavab verdim. Gecizə Barrymore'un ardınca gedər, onun orada nə etdiyini öyrənərdi. Onda gəlin bunu bir yerdə edək. O bizim səsimizi eşidər. Yox, eşitməz. Onun qulağı biraz ağır eşidir. Hər halda bir təşəbbüs etmək lazımdır. Gəlin mənim otağımda onu güdək. Sir Henry məmuniyyətlə əlini əlinə sürtdü. Görünür, o burada keçən yeknəsək həyatına az da olsa bir yenilik gətirəcəyinə sevinirdi. Sir Henry Barrymore haqqında mənimlə söhbət etdikdən sonra şlyapasını başına qoyub harasa getmək istədi. Məlum şeydir ki, mən də bu şlyapamı başıma qoyub getməyə hazırlaşdım. Sir Henry qəribə bir halda mənə baxaraq soruşdu. O olsun, siz də mənimlə gedirsiniz. Bu sizin haraya getməyinizdən asılıdır. Bataqlığa gedirsinizsə, bəli. Mən də sizinlə gedirəm. Mən bataqlığa gedirəm. Siz özünüz bilirsiniz ki, mən bura sadəcə əylənməyə gəlməmişəm.
Mən sizə mane olmaq istəmirəm, ancaq Holmes mənə tapşırıb ki, sizi tək qoymayım, xüsusilə bataqlığa gedəndə. Holmes deyəndə siz özünüz bunu eşitdiniz. Sir Henry mehribancasına gülümsəyərək əlini mənim çiynimə vurdu. Əziz dost, Holmes nə qədər uzaq görən olsa da, mənim həyatımın burada necə dəyişəcəyini qabaqcadan görə bilməzdi. Siz məni başa düşürsünüz. Hər halda siz mənə mane olmaq istəməzsiniz. Məni tək buraxın. Mənim necə bir vəziyyətə düşdüyümü özünüz fikirləşin. Mən özümü itirdim. Bilmədim nə idim. Ona nə deyim? Sir Henry əsasını götürüb getdi. Mən biraz fikirləşəndən sonra onun ardınca Mary Pause-a sarı yönəldim. Yol ilə tez-tez gedirdim. Ancaq Sir Henry-i görmürdüm. Bir təpəyə qalxdım. Buradan bataqlığın geniş bir sahəsi görünürdü. Uzaqda Sir Henry-nin cığırla getdiyini gördüm. Yanında da bir qadın. Bu Miss Stepton idi. Onların başı söhbətə qarışmışdı, çox yavaş gedirdilər. Miss Stepton'un əl-qol hərəkətlərindən hiss olunurdu ki, o Sir Henry'ni nəyə isə inandırmağa çalışır. Sir Henry isə ona diqqətlə qulaq asır, ara bir başını bulayırdı. Görünür Miss Stepton'un dedikləri ilə razılaşmırdı. Bir qədər getdikdən sonra onlar dayandılar. Bu zaman mənə aydın oldu ki, onların bu görüşünün şahidi təkcə mən deyiləm. İri daşlar arasında Stepton göründü. Həmişəki kimi əlində çəpənək torunu tutmuşdu. O, Sir Henry ilə Miss Stepton'u çatanda əsəbi halda onların qabağında vurnuxmağa, əl qolunu oynadaraq nə isə qışqırmağa başladı. Görünür Sir Henry'ni təqsirləndirirdi. Sir Henry isə özünü təmizə çıxarmağa çalışır, yavaş-yavaş özündən çıxmağa başlayırdı. Axırda Stepton sərt hərəkətlə döndü, amiranə halda bacısına nə isə dedi. O da Sir Henry-ə əlacsız nəzərlə baxaraq qardaşının dalınca getdi. Stepton'un sərt hərəkətləri göstərirdi ki, onun qıza bərk acığı tutub. Sir Henry onların ardınca baxdı. Sonra başını aşağı salıb, ağır-ağır geri qayıtdı. Mən təpədən aşağı yürüyürdüm. Gəlib Sir Henry-ə çatdım. Hirsindən onun üzü qızarmışdı, qaşları çatılmışdı. Hiss olunurdu ki, nə edəcəyini bilmir. Helə olsun, hardan belə, yoxsa mənim ardımca gəlmişdiniz. Məsələni açıb ona deməli oldum. Hadisənin şahidi olduğumu söylədim. Sir Henry'nin gözləri əvvəlcə hiddətlə parıladı, lakin mənim açıq danışmağım onun acığını soyutdu. Belə baxanda deyirsən ki, bu çöllük tək qalmaq üçün ən münasib yerdir, amma yox, belə deyilmiş. Sanki hamı sözü bir yerə qoyub çıxıblar ki, tamaşa eləsinlər. Görsünlər, mən qızla necə görüşürəm. Mənim qızla görüşüm çox uğursuz oldu, eləmi? Yeri gəlmişkən siz haradan tamaşa edirdiniz? Bax, o təpədən. Deməli, teatrın balkonundan. Qızın qardaşı isə birinci sırada özünə yer tutubmuş. Sir, gördünüzmü, o bizim üstümüzə necə yürə-yürə gəldi? Bəli, gördüm. Bu günə kimi mən Stepton'u ağıllı bir adam hesab edirdim. İndi mənə elə gəlir ki, onu zəncirləmək lazımdır. Ya bəlkə məni zəncirləmək lazımdır. Mənim cəmiyyətdə tutduğum mövqeyə Stepton'un heç bir sözü ola bilməz. Deməli, məsələ mənim özümə aiddir. Axı, o nə üçün mənim əleyhim olsun? Ömründə heç kəsə pisliyi eləməmişəm. Amma o hərif məni bacısına heç yaxın qoymaq istəmir. Olmayaydı o, Miss Stepton'un qardaşı, mən bilərdim ona necə cavab verərdim. Bəli, Sir Henry'nin təklifinin kəskinliklə rədd edilməsi çox qəribə idi. Lakin biz baş gerilə çatanda, az sonra gözlənilmədən Stepton gəlib çıxdı. O çobudluğa görə Sir Henry'dən üzr istədi. Onun kabinetində oturub xeyli söhbət etdi. Heç elə bir arada inciklik olmamışdı, hətta bizi cümə günü Mary Pitt House'a nahara dəvət etdi. Sonra Sir Henry mənə dedi, mən hələ də onun ağlı başında bir adam olduğundan şübhələnirəm. Hisslənməsinin səbəbini o necə izah etdi? Dedi ki, bacım mənim bütün həyatımdır. Mənim ayrı heç bir yaxın adamım yoxdur. Belə ki, bacımdan ayrılma fikri məni dəhşətə gətirir. Lakin boynuna aldı ki, Miss Stepton kimi gözəl qadını həmişəlik öz yanında saxlamaq fikri həm xudbinlik, həm axmaqlıqdır. Yox, əgər ayrılıq zəruridirsə, onda qoy bizi bir-birimizdən ayıran adam bizim qonşumuz olsun, yəni mən. Sonra qəribə bir şərt qoydu. Əgər siz söz versəniz ki, mən 3 ay öz sevgim haqqında heç kəsə bir söz deməyəcəm, Miss Stepton'la ancaq dostluq etməklə kifayətlənəcəyəm. Onda sizə mane olmaram. Mən buna söz verdim. Məsələ bununla bitdi.
Əzizim Holmes, indi mən gecə sərgüzəşlərimizdən bəhs edəcəyim. Məni təbrik edə bilərsiniz, bu dolaşıq məsələni açmaq üçün mənə bircə gecə lazım oldu, daha doğrusu iki gecə. Birinci gecə heç bir şey öyrənə bilmədik. Mən az qala saat 3-ə kimi Sir Henry'nin otağında oturdum. Ancaq pilləkən başındakı saatın vaxtaşırı çaldığı zəng səsindən başqa bir şey eşitmədim. Axırda biz kresloda oturduğumuz yerdə yatdıq. Ancaq bu uğursuzluq bizi ruhdan salmadı. O biri gecə yenə də lampanı söndürüb çirmişcə oturduq. Vaxt son dərəcə ağır keçirdi. Saat 2 yenicə vurmuşdu ki, birdən dəhlizin döşəmə taxtası cırıldadı. Oğrun-oğrun gedən adamın ayaq səsi bizim otağımızın yanından ötüb keçdi. Yavaş-yavaş uzaqlaşaraq artıq eşidilməz oldu. Sir Henry qapını səssizcə açdı. Biz kölgənin dalınca getdik. Ehtiyatla gəlib dəhlizin başına çatdıq. Budur, o həmin qapıdan içəri girdi. Otaqda yanan şam dəhlizə nazik sarı işıq salırdı. Biz qapıya yaxınlaşdıq. Ayağımızda ayaqqabı yox idi. Bununla belə köhnə döşəmə taxtaları ayağımızın altında cırıldayaraq səslənirdi. Mənə elə gəlirdi ki, bu səsi eşitməmək olmaz. Ancaq xoşbəxtlikdən Bermorun qulağı doğrudan da ağır eşidirdi. Bir də ki, başı öz işinə qarışmışdı. Nəhayət biz qapıya çatıb içəri baxdıq. Bermor əlində şam pəncərənin qabağında durmuşdu. Üzünü az qala pəncərə şişəsinə yapışdırmışdı. İki gecə əvvəl mən onu eyni vəziyyətdə görmüşdüm. Sir Henry qəti hərəkətlə otağa girdi. Bermor birdən içini çəkərək pəncərədən geri çəkildi. Rəngi meyit kimi ağardı. Bütün bədəni tir-tir əsdi. Onun parıldayan qara gözləri dəhşət saçırdı. O təşviş içində cah mənə, cah Henry-yə baxdı. Bermor, burada nə edirsiniz? Heç nə, sir. Həyəcandan onun dili güclə tərpənirdi. Şam əlində əsirdi. Şamdan divara və tavana düşən kölgə titrəyirdi. Pəncərə əsir. Mən gecələr yuxlayıram ki, görüm pəncərələr hamısı bağlanıb ya yox. İkinci mərtəbədə də? Bəli, sir, bütün evdə. Sir Henry qəti bir ifadə ilə dedi. Bermor, qulaq asın. Biz bu qərara gəlmişik ki, sizdən bütün həqiqəti öyrənək. Siz nə qədər tez bunu bizə söyləsəniz, bir o qədər yaxşı olar. Danışın görək. Bunu bizdən gizlətdiyiniz bəsdir. Siz burada nə edirsiniz? Bermor aciz-aciz bizə baxdı. Böyük təşviş içində əllərini sıxdı. Sir Henry, bunu məndən soruşmayın. Soruşmayın, sir, and içirəm ki, bu mənim sirrim deyil. Mən bu sirri aça bilmərəm. Bu ancaq mənə aid olsaydı, sizdən heç bir şey gizlətməzdim. Birdən mənim ağlıma belə bir şey gəldi. Pəncərə qırağında qoyulan şamı götürdüm. Yəqin bu şərti işarədir. Bu saat baxıb görərik. Ona cavab verən olacaqmı? Mən şamı lap şüşəyə yaxınlaşdırdım. Diqqətlə gecənin qaranlığına baxdım. Birdən bataqlıq tərəfdə gecənin qaranlığını yaran xırdaca sarı bir işıq nöqtəsi görüb qalibiyyətlə səsləndim. Bir baxın, Sir Henry çığırdı. O olsun, şamı sağa aparın. Görürsünüzmü? Orada da işığı yana apardılar. Ah, əclaf! Sən yenə inad edəcəksən? Bu ki işarədir. Deyərim, yoldaşların kimdir? Nə etmək istəyirsiniz? Bu mənim öz işimdir, sir. Bunun sizə dəxli yoxdur. Mən heç bir şey deməyəcəyəm. Mən səni biabır edib işdən qovacaqam. Bir utan, bizim ata-babalarımız 100 ildən çox bir damın altında yaşamışlar, amma sən mənim əleyhimə sui-qəsd düzəltmisən. Yox, yox, sizin əleyhinizə yox. Bu sözləri bir qadın söylədi. Biz dönüb baxanda qapı ağzında Mrs. Bermor'u gördük. Onun da rəngi əlini rəngi kimi ağab baxdı. Bermor dedi, Eliza, bizi işdən çıxartdılar. Görürsən də, məsələ nə ilə bitdi. Get şeylərimizi yığışdır. John, mən səni nə günə qoydum? Sir Henry, bu mənim təqsirimdir. Bu ancaq məndən ötürü, ancaq məndən ötürü bu işi tutub. Bir məni başa salın görün, burada nə baş verir? Mənim bədbəxt qardaşım bataqlıqda acından ölür. Biz axı razı ola bilmərik ki, o bizim lap qapımızın ağzında acından ölsün. John ona işarə ilə xəbər verdi ki, yemək hazırdır. O da işarə ilə bildirir ki, yeməyi hara aparmaq lazımdır. Deməli, sizin qardaşınız həmin o qaçan dustaqdır, sir. Qatil sevdəndir. Bermor təsdiq etdi. Gecələr yanan şamın sirri belə aydınlaşdı. Biz Mrs. Bermora heyrətlə baxırdıq.
Zirden ölçüde Adı Çıxanın en dəhşətli camilərdən biriydi. Bu hörmətli qadın doğrudan mı onunla bir anadan doğulmuşdu? Bəli, sir, mənim qızlıq soyadım Sevdindir. O mənim kiçik qardaşımdır. Biz uşaqlıq vaxtından onun nazı ilə oynamışıq. Onu hər şeyin böyütmüşük. Onun bütün şıdaqlıqlarını yerinə yetirmişik. O böyüdü, pis adamlara qoşuldu. Elə bir onun qəlbinə iblis soxuldu. O, anasının ürəyini sındırdı. Bizim adımızı ləkələdi. Etdiyi cinayətlərin ardı arası kəsilmədi. Ancaq, sir, o indi mənim üçün qıvrım saçlı, xırdaca bir uşaqdır. O bilirdi ki, mən buradayım, ona kömək edəcəyim. Bir gün o gecə vaxtı yorğun, ac yalavac bura gəldi. Onun dalınca düşüb axtardılar. Biz nə etməliydik? Onu evə bıraxdıq, yedirdik, içirdik. Əlimizdən gələni etdik. O vaxtdan bəri bataqlıqda gizlənir. Biz də gün aşırı pəncərədən eşik salırıq. O cavab verəndə mənim ərim əvvəldən şərtlənmiş yerə yemək aparır. Hər gün ümid edirik ki, bəlkə o gedə. Amma nə qədər ki, buradadır, biz onu köməksiz qoya bilmərik. Mən dindar bir qadınam. Sizə yalan deməyəcəyəm. Ancaq mənim ərim təqsirkar deyil. O mənim xatirimə bu işi tutmuş. O mənim xatirimə bu işi tutmuşdur. O elə bir his ilə danışırdı ki, ona inanmamaq olmazdı. Belimor, bu doğrudurmu? Bəli, Sir Henry. Son kəlməsinə qədər doğrudur. Yaxşı, arvadınıza sədaqətli olduğunuz üçün mən sizi məzəmmət etməyəcəyəm. Sizə dediyimi yadınızdan çıxarın. Gedin evinizə. Sabah səhər bunu ətraflı müzakirə edərik. Ona gedəndən sonra biz yenə pəncərədən bayıra baxdıq. Sir Henry pəncərəni taybatay açdı. Gecənin soyuq küləyi üzümüzə toxundu. Uzaqda zil qaranlıq içində xırdaca sarı işıq hələ də titrəyirdi. Sir Henry dedi, mən təəccüb edirəm, o necə də qorxmur. Buradan oraya 2 mildən artıq olmaz. Bu saat o gözləyir ki, işığa gələcəklər. Olsun, mən gedib o yırtıcını tutacaqam. Bu fikir mənim də ağlıma gəldi. Bu adam cəmiyyət üçün qorxuludur. Belə bir adama haqq qazandırmaq olmaz. Biz yerə fürsətdən istifadə edib, onu öz yerinə həbsxanaya qaytaraq. Bunu etməsək, bizim maymaqlığımızdan başqaları zərər çəkə bilər. Mən də sizinlə gedəcəyim. Onda tapancanı götürün. Tez getmək lazımdır. Yoxsa o işığı söndürüb gizlənə bilər. 5 dəqiqə keçmədi ki, biz yola düşdük. Payız küləyinin yeknəsək vıyıltısına, tökülən yarpaqların xışıltısına qulaq asa-asa qaranlıq xiyabanla gedirdik. Havadan sürüntü, rütubət qoxusu gəlirdi. Ay buludlar arasında ara bir görünürdü. Biz bataqlığa çatanda narın yağış yağmağa başladı. Sarı işıq hələ də qabaqda sayrışırdı. Sir Henry dedi, gəlin cəhd hərəkət edək, onu göz açmağa qoymayaq. Deyirlər, o çox qoçaq adamdır, onu qəfil tutmaq lazımdır. Birdən uzaqdan bataqlığın qaranlıq ənginliyindən qəribə səs gəldi. Həmin səs ki, bir neçə gün əvvəl Grimpen bataqlığı yanında məni sarsıtmışdı. Külə əvvəl bizə boğuq bir mırıltı, sonra nərilti gətirdi. Bu da yavaş-yavaş tükürpədici ulama səsinə çevrildi. Bu vəhşi qorxunç səslər bu qayda ilə təkrar oldu. Sir Henry birdən pencəyimin qolundan tutdu. Qaranlıqda olsa, mən onun meyit kimi ağardığını gördüm. Aman Allah, Watson, bu nədir? Bilmirəm, deyirlər, belə səslər bataqlıqda ara bir eşidilir. Mən bir dəfə bunu eşitmişəm. Watson, qulaq as. Holmes deyirdi ki, gecə vaxtı şər qüvvələrinin hökmranlıq etdiyi bir zamanda səs kəsildi. Ətrafa dərin bir sükut çökdü. Biz durub diqqətlə qulaq asırdıq, lakin bizi bürüyən səssizliyin heç bir şey pozmadı. Watson, bu it idi, ulayırdı. Bəli, ancaq it belə ulayar. Watson, niyə danışmırsınız? Siz özünüz də elə cüman edirsiniz ki, bu ulayan itdir. Həqiqəti mənə söyləməkdən qorxmayın. Yoxsa bu əfsanədə az da olsa həqiqət var. Olsun, siz buna inanmırsınız. Xeyr, xeyr. Hər halda Londonda oturub belə səfih şeylərə gülmək ayrı, bataqlıqda qaranlıq içində durub bu ulama səsini eşitmək tamamilə ayrı şeydir. Olsun, mən heç də qorxaq adam deyiləm. Amma bu səsi eşitəndə damarlarımda qanım donur. Əlinizi əlimə toxundurun. Onun əli mərmər kimi soyuq idi. Eybi yoxdur. Sabah hamısı ötüb keçər. İndi isə qaydaq evə, qətiyyən, bu əclafı tutmağa gəlmişiksə, gələk tutaq, gedək olsun. Qoy, lap cəhənnəmin bütün əcdahaları tökülüb gəlsin, geri çəkilmək olmaz. Biz hər addımda büdrəyə-büdrəyə yavaş-yavaş irəli getdik.
Nəhayət biz işığın haradan gəldiyini gördük, bildik, ora çatmağa az qalmışdıq. Yanan şey daşlar arasında yarığa qoyulmuş şam idi. Bu daşlar həm şamı kürəkdən qoruyurdu, həm də kənardan baxan olsaydı onu görməzdi. Ancaq Baskerville Hall tərəfdən görünürdü. Şamın xırdaca sarı işığı daşlara düşərək parıldayırdı. Lakin ətrafda heç bir həyat əlaməti görünmürdü. Sir Henry pırtıldayaraq dedi. İndi biz nə edək? Burada gözləyək. O yəqin bu aralardadır. Bəlkə indi görüldü. Elə bu zaman şam yanan daşlar arasından qorxunc adam çıxdı. Onun tük başmış sifəti vəhşi insanı xatırladırdı. Onun gözləri yırtıcı, heyvan gözləri kimi kinli ətrafa baxırdı. Görünür nə isə onu şübhələndirmişdi. Mən qabağa cundum. Sir Henry də mənim dalımca. Dustaq bağıraraq bizə daş atdı. Xoşbəxtlikdən daş yanımızdan ötdü. Biz qaçan dustağın dalınca təpə yuxarı yürüməyə başladıq. Əlbəttə, onu güllə ilə vurub yaralamaq olardı, lakin mən tapancanı silahsız adamı daldan vurmaq üçün deyil, özümüzü müdafiə üçün götürmüşdüm. O get-gedə bizdən uzaqlaşırdı. Axırda lap yorulub daş üstündə oturduq. Uzaqlaşmaqda olan dustağın dalınca baxmağa başladıq. Elə bu zaman çox qəribə hadisə baş verdi. Mən yaxınlıqdakı daş sütunun başında sakitcə dayanmış bir adam gördüm. Holmes, zənn etməyin ki, məni qara basır, xeyir. O uca boylu, ağırıq bir adamdı. Əllərini döşündə çarpazlamış, başını aşağı dikmişdi. Sanki qarşısında uzanıb gedən torf, granit səltənətini seyredirdi. O qaçqın dustaq deyildi. O boyca dustaqdan ucaydı. Mən özümdən asıl olmayaraq çığırdım. Dönüb Sir Henry'nin qolundan tutdum. Bir də dönəndə artıq həmin adam yerində yox idi. Sir Henry bu məsələyə etinasız yanaşdı. Yəqin çeşitsiymiş, o da dustaq axtarır. Bax belə əzizim, Holmes, hər halda biz bəzi uğurlar əldə edə bilmişik. İndi biz Bermorların sirrinə bələdik. Bu isə vəziyyəti xeyli aydınlaşdırır. Amma top bataqlığının, orada yaşayan qəribə adamların sirri yenə də sirr olaraq qalır. Bəlkə də mən gələn məktubda bu sirrin üstünü bir balaca aça bildim. Ancaq yaxşı olardı ki, siz özünüz buraya gələydiniz. Doktor Watson'un gündəliyindən parçalar. 16 oktyabr. Dumanlı bir gündür. Evdə də, bayırda da adamı qəm-qüssə basır. Sir Henry çox qəmgindir. Mənə də daim elə gəlir ki, biz labüt bir fəlakət qarşısındayıq. Bugün səhər yeməyindən sonra bizdə kiçik bir hadisə oldu. Barrymore Sir Henry ilə danışmaq üçün ondan icazə istədi. Onlar kabinetə getdilər. Az sonra kabinetin qapısı açıldı. Sir Henry məni içəri çağır, dedi Barrymore, xahiş edir ki, onun yeznəsini təqib etməyək. Barrymore yazıq-yazıq dilləndi. Sir Seldon artıq buranın cəmaat üçün qorxulu deyil. Yarvarıram sizə. Onu hələ də burada olduğunu polis idarəsinə xəbər verməyin. Yoxsa mənim də başıma iş açacaqlar arvadımın da. O indi Cənubi Amerikaya gedən gəmini gözləyir ki, bu yerlərdən bir dəfəlik getsin. Seldon təzə bir cinayət eləsə, özünü tamam məhv edər. O bunu yaxşı başa düşür. Watson, belə çıxır ki, biz cinayətkar bir adamı gizlədirik. Amma bu söhbətdən sonra mənim insafım qəbul eləməz ki, onu ələ verim. Yaxşı da söhbəti qurtaraq. Barrymore, siz gedə bilərsiniz. Barrymore titrək səslə təşəkkürünü bildirən bir neçə söz söylədi, qapıya getdi. Lakin birdən astanada dayanıb tərəddüdlə dedi. Sir, siz mənimlə elə yaxşı rəftar etdiniz ki, mən istəyirəm bunun əvəzində sizə yaxşılıq edəm. Sir Henry, mən bəzi şeylər bilirəm. Mən hələ heç kəslə bu barədə danışmamışam. Məsələ Sir Charles'ın ölümünə aiddir. Biz bunu eşidəndə yerimizdən qalxdıq. Onun necə öldüyü isə məlumdur. Xeyr, Sir, mən sadəcə olaraq onun gecə vaxtı nə üçün xiyabana getdiyini bilirəm. O bir qadınla görüşəcəkdir. Qadınla görüşəcəkdir. Sir Charles, bəli, Sir, o qadın kimdir? Sir, mən onun adını bilmirəm, ancaq onun adının və soyadının ilk hərfləri L-L-dir. Barrymore, siz bunu haradan bilirsiniz? Sir Henry, həmin günün səhəri sizin əminiz bir məktub almışdı. Zərfin üstündəki xətt qadın xətti idi. Pot möhründə isə Kumbi Tracy yazılmışdı. Bu məktub yadıma düşməzdi. Arvadım bunu yadıma saldı.
Bir neçen hafta bundan evvel o Sir Charles'ın kabinetini temizlermiş. Bu zaman buharının dip tarafından bir Charles tapır. Charles'ın çoxu yanıp külə dönmüştü, ancak üç tarafı dururdu. Biz orada bu sözleri oxuduq. Yalvarıram, bu mektubu yandırın ve akşam saat 10'da xiyaban kapısı qabağında olun. Kapısı qabağında olun. Mektubun altında iki hərf vardı. L nöqtə, L nöqtə. Siz bu kağız parçasını saxlamısınız? Xeyr, sir, o benim elimde parçalanıp dağıldı. Yaxşı, Barrymore, gedə bilərsiniz. Barrymore gedənə sonra Sir Henry mənə sarı dönüb dedi. Watson, siz bu yeni işıq yolu haqqında nə deyirsiniz? Məncə bu işıq qaranlığı daha da qatılaşdırdı. Düz deyirsiniz, ancaq biz bu L-L-ni tapa bilsək, onda bütün məsələ aydınlanmış olar. Biz indi bilirik, elə bir qadın var ki, ona çox şey məlumdur. Bu özü böyük uğurdur, ancaq o qadını tapmaq lazımdır. İndi biz nə etməliyik? Gərək dərhal bunları Holmes'a xəbər verək. Bəlkə bu ona lazım olan izi göstərər. Mən əminəm ki, o bunu eşidən kimi buraya gələcək. Mən öz otağıma gedib bu söhbət haqqında Holmes'a müfəssəl məlumat yazdım. Görünür, mənim dostumun son vaxtı başı çox qarışıqdır. Çünki Baker Street'dən get-gedə həm az, həm də qısa məktub gəlir. Yəqin başqa işlər onun bütün vaxtını alır, lakin son hadisələr heç şübhəsiz onun diqqətini cəlb edəcək. Bizim işimizə qarşı maraq oyadacaqdır. Mən çox istərdim ki, o burada olsun. 17 oktyabr. Bütün bu müddət ərzində Doktor Mortimer bizə çox qayğı göstərir. Elə bir gün olmurdu ki, Baskerville Hall'a gəlib bizdən harayfal tutmasın. Bu gün həmişə olduğu kimi o bizə təşrif buyurmuşdu. Söhbət əsnasında mən ondan soruşdum. Doktor, siz yəqin ki, burada bütün adamları tanıyırsınız. Elə cuman edirəm ki, tanıyıram. Onda siz bəlkə deyəsiniz, onların arasında adı L, nöqtə L hərfi ilə başlanan qadın varmı? Mortimer bir qədər düşündükdən sonra cavab verdi. Yox, beləsini tanımıram, amma dayanın. Laura Lyons adlı birini tanıyıram, ancaq o Cumbie Tracy'də yaşayır. O qadın kimdir? Frankland'ın kızıdır. Necə? O qoca sarsağın kızıdır. Bəli, onun kızıdır. O Lyons soyadlı bir rəssama ərə getmişdi. O rəssam buraya etüt çəkməyə gəlmişdi. Etdəmə alçağın biriymiş, kızı atıb gedib. Bu əhvalat məlum olandan sonra kızın qonşuları Stepton və Sir Charles ona kömək etdilər. Onun namusla pul qazanıb dolanmasına imkan yaratdılar. Mən də ona pul verirdim. Biz istəyirdik ki, o makinada yazmağı öyrənsin. Bu qadın sizi nə üçün maraqlandırır? Mən işin təhsilatına varmadan onun marağını təmin etdim. Mortimer'in sorğu-sualı uzandıqda mən ondan Frankland'in kəlləsinin hansı növ kəllədən olduğunu soruşdum. Bununla o əsl məsələdən uzaqlaşdırdım. Bundan sonra insan kəllələri haqqında uzun mühazirəyə qulaq asmalı oldum. Sherlock Holmes'la bir yerdə keçirdiyim illər mənim üçün boş-boşuna keçməmişdir. Mən qərar aldım ki, ertəsi gün səhər Cumbie Tracy'yə gedim. Əgər Miss Laura Lyons'u görə bilsəm, onda biz öz işimizdə xeyri ileri getmiş olarıq. Qarşımızdakı müəmmalardan biri azaltmış olar. Mortimer bizdə qaldı. Nardan sonra Sir Henry ilə kart oynamağa başladı. Mən Sir Charles'ın kitabxanasında oturmuşdum. Barrymore mənə qəhvə gətirdi. Mən fürsətdən istifadə edib ona bir neçə sual verdim. Barrymore, sizin qohumunuz nədir? Çıxıb gedib yoxsa hələ buradadır? Bilmirəm, sir. Axırıncı dəfə 3 gün bundan əvvəl ona yemək aparmışdım. Sonra gedib yoxladım. Yemək yerində yox idi. Demək hələ buralardadır. Ola bilər, sir. Əgər yeməyi başqa birisi götürməyibsə. Fincanı ağzıma aparan yerdə əlim quruyub qaldı. Deməli, bataqlıqda başqa bir adam da gizlənir? Bəli, sir. Bunu mənə 10 gün əvvəl Selden dedi. Bütün bunlar mənim heç xoşuma gəlmir, sir. Baskervillər nəsli üçün bunlar yaşı qurtarmayacaq. Selden bu adamı 2 dəfə görüb, amma o ehtiyatlı tərpənir, gizdir. Əvvəl Selden elə bilib ki, o polisdir. Amma sonra görüb ki, yox, burada nəsə ayrı məsələ var. Üst başından centilmenə oxşayır, ancaq heç başa düşmək olmur ki, orada nə axtarır. O harada gizlənir? Selden deyir ki, təpənin döşündəki qədim çomalarda gizlənir. Bilirsiniz, ora daş mağaradır. Qədim zamanlarda insanlar yaşayırmış. Bəs nə yeyir? Selden güdüb, görüb ki, onun yanına bir oğlan uşağı gəlir.
Yəqin o uşaq ona yemək və başqa şeylər gətirir. Yaxşı, Berrimor, biz yenə də bu barədə danışarıq. Berrimor gedəndən sonra mən pəncərənin qabağında dayanıb, tutqun pəncərə şüşəsindən göydə süzən bulutlara və küləkdən əsən ağaclara baxdım. Belə bir havada adam evdə özünü narahat hiss edirsə, bəs onda bataqlıqdakı daş çömədə necə olar? Belə bir ağır işə girməyə adamı vadir edən nə olmuşdur? Granit sütun başında duran adam. Ertəsi gün səhər yeməyindən sonra mən Kumbi Tresiyə yola düşdüm. Kəndə çatan kimi Mrs. Lyons'u axtarmağa başladım. Onun evi kəndin laf ortasında idi. Qapını açan qulluqçu qadın məni qonaq otağına apardı. Orada makinanın qabağında bir qadın oturmuşdu. O yerindən qalxıb mənə sarı gəldi, lakin qarşısında tanımadığı bir adamı görüb qaşqabağını tökdü. Mənim nə üçün gəldiyimi soruşdu. İlk baxışda Miss Lyons öz gözəlliyi ilə məni heyran etdi. Onun gözləri açıq qonur, saçları şabalıdı rəngdə idi. Yanaqlarında qırmızılıq çox cazibədar edirdi onu. Onun gözəlliyinin baxışlarındakı sərtlik bozurdu. Mrs. Lyons gəlişinin səbəbini soruşdu. Mən mərhum Sir Charles Baskerville haqqında sizinlə danışmaq istəyirəm. Sizi maraqlandıran nədir? Onun barmaqları əsəbi halda makinanın düymələrinə toxundu. Siz onunla tanış idiniz? Bəli, mənim taleyimdə onun müəyyən iştirakı olub. Sizin Sir Charles'la tanışlığınız necə baş vermişdir? Mrs. Lyons mənə cəhd nəzər saldı. Onun açıq qonur gözlərində kinli od parıldadı. O sərt əda ilə dedi. Siz nə məqsədlə məni sorğu-sual edirsiniz? Mrs. Lyons, mənim əlimdə bəzi faktlar var. Əgər mən bu haqda polis idarəsinə xəbər versəm, sizin işiniz əngəlləşə bilər. Mrs. Lyons'ın rəngi ağardı. Yaxşı, mən razıyam. Yəqin ki, mənim başıma gələn müsibətdən xəbəriniz var. Bu hadisədən sonra bəzi centilmenlər mənə kömək edirdilər. Onlardan biri Sir Charles'ın qonşusu və yaxın dostu Mr. Stepton'dur. O mənə çox yaxşılıq edirdi. Sir Charles onun vasitəsilə mənimlə tanış oldu. Siz Sir Charles'la yazışırdınız? Bəli, mən ona iki dəfə kağız yazıb alicənab nəzakətli olduğu üçün təşəkkür etdim. Sir Charles'a yazdığınız kağızda onunla şəxsən görüşməyi xahiş edirdiniz. Mrs. Lyons acığından qızardı. Sir, mən belə bir sualı yersiz hesab edirəm. Bağışlayın xanım, ancaq mən bu sualı təkrar etmək məcburiyyətindəyəm. Yaxşı, mən cavab verirəm, əlbəttə yox. Hətta Sir Charles'ın öldüyü gündə onun üzü meyit kimi ağardı. Dodaqları titrədi. Mən yenə də yox sözünü eşitdim. Görünür sizin yanınızdan çıxıb. Mən hətta sizin məktubunuzdan bir cümlə də söyləyə bilərəm. Orada belə yazılmışdı. Yalvarıram, bu məktubu yandırın və axşam saat 10-da xiyaban qapısı qabağında olun. Mənə elə gəldi ki, bir an keçsə Mrs. Lyons özündən gedəcək. Ancaq böyük iradə göstərərək özünü ələ aldı, dedi. Deməli, bu dünyada layiqli bir centilmen yoxdur. Siz Sir Charles barədə haqsızlıq edirsiniz. O sizin xahişinizi yerinə yetirmişdi, amma bəzən yanmış məktubu da oxumaq olur. İndi siz o gün Sir Charles'a məktub yazdığınızı boynunuza alırsınız. Qadın əlatsız dedi. Bəli, yazmışam. Mən bunu inkar etmirəm. Bu məktubu yazdığım üçün xəcalət çəkmirəm. Mən xahiş edirdim ki, o mənə kömək etsin. Mən əminəm ki, onunla danışa bilsəydim, o öz köməyini əsirgəməyəcəkdi məndən. Bəs niyə görüş üçün belə bir vaxt təyin etdiniz? Mən eşitdim ki, sabah o bir neçə aylığa Londona gedəcək. Saat 10-dan qabaq mən gələ bilməzdim. Bunun səbəbi var, bu da ancaq mənə aiddir. Niyə siz onunla xiyabanda görüş təyin etmişdiniz? Onun evində görüşmək olmazdı. Sizcə qadın belə bir gec vaxtda tək başına subay adamın evinə gedə bilər? Yaxşı, siz görüşə gələndə nə oldu? Mən görüşə getmədim. Mrs. Lyons, mən üçün müqəddəs olan hər şeyə and içirəm. Mən ora getmədim. Sizə nə mani oldu? Bu mənim öz işimdir. Mən bunu deyə bilmərəm. Bu ancaq mənə aid olan şeydir, Mrs. Lyons. Yaxşı, mən hamısını açıb sizə deyərəm. Mənim nifrət etdiyim keçmiş ərim məni təqib edir. Məndən əl çəkmirdi. Qanuna görə o məni yenidən bir yerdə yaşamağa məcbur edə bilər. Sir Charles'a məktub yazmazdan əvvəl bildim ki, mən o adamın əlindən qurtarıb azad ola bilərəm. Ancaq bunun üçün pul lazımdır. Sir Charles'ın alicənab bir adam olduğunu hamı yaxşı bilir. Fikirləşdim ki, əgər o
Əgər öz dərdimi açıb ona danışsam, mənə kömək etməmiş olmaz. Bəs niyə getmədiniz görüşə? Ona görə getmədim ki, bir başqası mənə kömək etdi. Ertəsi gün qəzetlərdə onun ölüm xəbərini oxudum. Onun danışığı çox məntiqli idi. Növbəti suallarımla mən heç nəyə nail ola bilmədim. Kör peşman Mrs. Lyons'un evini tərk etdim. Burada daha bir şey etmək olmazdı. İndi bataqlıqdakı daş çomalarda gizlənən adamı tapmaq lazım idi. Yolun Frankland malikanəsinin yaxınlığından keçirdi. Qoca Frankland yola çıxan bağ qapısında mənə rast gəldi. Ona xas olmayan mehribanlıqla dedi. Doktor olsun, atlara biraz dinsin verin. Gəlin içəri, biraz danışıb gülək. Ürəyimiz açılsın. Bir stəkan şərab içək. Mən Frankland'in ardınca yemək otağına getdim. Mr. Frankland qəhqəhə çəkə-çəkə dedi. Sər bugün mənim üçün təntənəli bir gündür. Lap xalis bayramdır. Məhkəmədə iki iş udmuşam. İndi buranın cəmatı başa düşər ki, qanun nə deməkdir? Hal-hazırda mən yeni iş üzərində çalışıram. Bu daha ciddi bir məsələdir. Bu iş həbsxanadan qaçmış dustaqla bağlıdır. Mən bunu eşitsək disindim. Siz onun harada gizləndiyini bilirsiniz? Bəlkə də. Harada gizləndiyini dürüst bilmirəm, amma polis adamlarını onun izinə sala bilərəm. Əgər dustaq hələ də bataqlıqdadırsa, deməli kimsə ona yemək verir. Bax, həmin adamın izinə düşsək, o bizi məhbusun üstünə çıxarar. Axı, niyə siz elə zənn edirsiniz ki, qaçan dustaq bataqlıqdadır? Çünki mən ona yemək aparanı öz gözümlə görmüşəm. Belumoru düşünərək ürəyim sıxıldı. Əgər o hər işə baş qoşan bu kinli adamın əlinə düşsə, işi pis olacaq. Lakin Frankland'in sonra dediyi sözləri eşitdikdə rahat nəfəs aldım. Bir təsəvvür edin, yeməyi ona bir uşaq aparır. Mən hər gün onu damda qoyduğum müşahidə borusundan baxıb görürəm. O hər gün eyni yolla, eyni vaxtda gedir. Bu məsələ məni son dərəcə maraqlandırırdısa da özümü heç o yerə qoymadım. Uşaq. Barrymore deyirdi ki, naməlum adama bir uşaq qulluq edir. Deməli, Frankland bu adamın izinə düşüb. Dustaq Seldenin isə bura daxili yoxdur. Əgər mən qocaya məlum olan şeyləri ondan çəkib öyrənə bilsəydim, bu məni uzun yorucu axtarışlardan xilas edərdi. Lakin mən zahirən onun dediklərinə laqeydlik göstərirdim. O isə məni yeni faktlar açıqlayırdı. Mən əlində bağlama olan bir uşağı bir neçə dəfə görmüşəm. O hər gün, bəzən də gündə iki dəfə doktor olsun. Dayan, elə bir o təpənin döşü ilə nəsə hərəkət edir. Mən doğrudan da bir neçə mil uzaqda təpənin yaşıl döşündə qara nöqtə gördüm. Frankland piləkənə sarı cumaraq çığırdı. Gedək, səv, gedək. Siz onu öz gözünüzlə görəcəksiniz. Evin yastı damında üç ayaq üstündə yekə bir müşahidə borusu qoymuşdu. Frankland borudan baxaraq həyəcanla çığırdı. Tez olun, doktor olsun, tez olun. Nə qədər ki, o təpənin dalına keçməyib, gəlin baxın. Doğrudan da bir uşaq təpənin döşü ilə yavaş-yavaş yuxarı qalxırdı. Dalına bir bağlama atmışdı. Budur, o təpənin başına çatdı. Mən indi lafı aydınca görürdüm. Cır-cındır geyinmiş, biçimsiz bir uşaqdır. Oğrun-oğrun ətrafına baxırdı. Sonra o təpənin dalına keçdi. Hə, mən aqlayam ya yox? Doğrudan da uşaqdır. Yəqin onun oraya gizlicə yetməsinin səbəbi vardır. Doktor olsun, sizdən xahiş edirəm. Heç kimə bir zəkəmə deməyin. Sizin könlünüz necə istəsə elə də edərəm. İnsə gəlin bu kəşfin şərəfinə bir şüşə şərab içək. Lakin mən nəzakətlə Franklin'in təklifindən imtina etdim. Evdən çıxdım. Nə qədər ki, o məni görə bilərdi, yol ilə gedirdim. Lakin sonra yana dönüb, uşağın gözdən itdiyi daşla təpəyə sarı getdim. Təpənin başına qalxanda gün batırdı. Hər tərəf sakitlikdi. Uşaq heç yerdə görünmürdü. Təpələrin arasında qədim daş çomalar görünürdü. Bunlardan birinin damı vardı ki, yağışlı havada burada dalanmaq olardı. Yəqin ki, o adam elə buradadır. Mən oğrun-oğrun həmin çomaya yaxınlaşdım. Çomanın özündən heç bir səs gəlmirdi. Əsəblərim gərilmişdi. Çəkdiyim siqareti kənara atıb, tapancanın dəstəyini sıxdım. Cəhd cümanın girəcəyinə yaxınlaşıb içəri baxdım. Orada heç kəs yoxdur. Aydın görünürdü ki, burada kimsə yaşayır. Vaxtilə paleolit dövründə yaşayan insanın yatdığı daş üstündə su çəkməyən plaşa bükülmüş bir atyal vardı. Ocaqda biraz kül. Burada bəzi mətbəx şeyləri və yarısına qədər su tökülmüş bir vedrə. Bir yığın boş konserv qabı görünürdü. Naməlum adam görünürdü ki, burada çoxdan yaşayır.
Gözüm çomanın alakaranlığına alıştıktan sonra bucakta demir su parçası bir şişede viski gördüm. Viskiden bir kadar içilmişti. Bu şeyleri gözden çekenden sonra bir de taşın üstünde bir verek çağız gördüm. Yarım karanlıkta karandaşla yazılan sözleri cüzle okuyabildim. Dr. Watson kumbi tresiyecidi. Bir anlığa mən yerimdəcə quruyub qaldım. Belə görünür ki, naməlum adam Sir Henry deyil, məni güdür. Belə çıxır ki, bura gələn gündən məni hər addımda güdürlər. Ətrafıma baxdım. Lakin elə bir iz tapmadım ki, bu yerin sakini ya onun niyyəti haqqında fişi yürüdə bilim. Qəti qərara gəldim ki, sakitcə oturub çomanın sakinini gözləyim. Nəhayət xeyli uzaqdan kimisə gəldiyini eşitdim. Budur, çəkməsinin dabanı altında daşlar şaqqıldadı, ayaq səsləri get-gedə yaxınlaşdı. Mən tez, lap qaranlıq bucağa çəkilib, tapancamı hazır vəziyyətdə tutdum. Birdən bayırda ayaq səsi kəsildi, görünür dayanmışdı. Sonra çomanın girəcəyində kimisə kölgəsi göründü. Bu zaman mən çox yaxşı tanıdığım bir səs eşitdim. Əzizim olsun, bugün çox gözəl bir axşamdır. Niyə axı belə bürküdə oturaq? Bayır daha yaxşıdır. Bataqlıqda ölüm. Mənim nitqim tutuldu. Öz qulağıma inanmırdım. Belə laqeyd və kinayəli səs ancaq bir adamın səsi ola bilərdi. Holmes, Holmes deyə çığırdım. O isə, çıxın bayra. Xahiş edirəm, tapança ilə biraz ehtiyatlı olun. Mən çomadan çıxanda Holmes taş üstündə oturub, mənim heyrət ifadə olunan üzümə baxırdı. Boz gözləri hiləgərcəsinə parıldayırdı. O biraz arıqlamışdı, amma gümrah görünürdü. Son günləri daha çox açıq havada keçirdiyindən üzü tunç rəngində idi. Əynində sadə idmançı kostyumu, başında kepka vardı. Üzü tərtəmiz qırxılmışdı. Köynəyində xırdaca bir ləkə yox idi. Elə bir qədim insan çomasında yox, Baker Street-də yaşayırdı. Mən onun əlini bəş-bəş sıxaraq dedim ki, məni öz gəlişi ilə bu qədər sevindirə bilərdi. Həm də təəccübləndirə bilərdi. Bəli, doğru deyirsiniz. Ancaq dostum, sizi inandırıram ki, təkcə siz təəccüblənmədiniz. Mən heç güman etməzdim ki, siz mənim müvəqqəti yaşadığım bu yeri tapa bilərsiniz. Mən bunu ancaq bura 20 addım qalanda bildim. Mən Bradley Oxford Street markalı siqaretin kötüyünü görən kimi o saat başa düşdüm ki, mənim dostum Watson buralardadır. Odur, siz çəkdiyiniz siqaretin kötüyü cığırın yanına atılıb. Siz yəqin boş çomaya həmlə edəndə onu atmışsınız. Doğrudur. Watson, bəs siz mənim yaşadığım yeri necə tapdınız? Hə? Cartwright ehtiyasılıq edib. Bu nə çağızdır? Siz Kumbi Tracy'yə Mrs. Laura Lyson'la görüşməyə getmişdiniz? Bəli. Çox gözəl. Biz görünür öz axtarışımızda paralel xətlər üzrə hərəkət etmişik. İndi biz gərək əldə etdiyimiz məlumatları bir-birimizə söyləyək. Onda bu məsələ haqqında az çox aydın təsəvvürümüz olar. Mən bir qədər inciş halda. Holmes, niyə burada olmağınızı məndən gizləmsiniz? Yoxsa mənə inanmırsınız? Holmes, bu yaxşı iş deyil. Dostum, əgər mən Sir Henry'nin və sizin yanınızda olsaydım, onda mənim nöqtəyi nəzərim sizinkindən fərqlənməzdi. Düşmənlərimiz göz qulaqda olardı. Siz bilsəydiniz ki, mən buradayam, yəqin dözməyib, tez-tez mənimlə görüşmək istəyəcəkdiniz. Bu da başqalarında şübhə yaradacaqdı. Niyə axı özümüzü lazımsız yerə təhlükəyə ataq? Mən kartiyatı özümlə gətirmişəm. Posta işləyən oğlan yadınızdadır. O mənim tapşırığımı yaxşı yerinə yetirir. Siz mənim tələblərimi bilirsiniz. Bir parça çörək və təmiz köynək mənə bəs edir. Amma adama bundan artıq nə lazımdır? Mən Holmes'a yazdığım məlumatları, onların üstündə nə qədər zəhmət çəkdiyimi, onlarla necə fəxr etdiyimi xatırlayaraq titrək səslə dedim. Deməli, o məlumatları mən boş yerə yazmışam. Holmes cibindən bir dəst məktub çıxardı. Dostum, budur sizin yazdığınız məlumatlar. Mən onları diqqətlə oxumuşam. Buna siz şübhə etməyə bilərsiniz. Mən işi elə qurmuşdum ki, onlar mənim əlimə ancaq bircə gün keçikməklə gəlib çatır. Son dərəcə çətin işdə sizin göstərdiyiniz səbat və müşahidəçilik hər bir tərifdən yüksəkdir. Holmes'un məni belə məharətlə aldatması ilə yenə barışa bilmirdim, lakin onun mehribancasına söylədiyi sözlər acığımı soyutdu. Bir də ki, mən dostumun haqlı olduğunu hiss edirdim və etiraf edirdim ki, onun yerini bilməməyimin yalnız işin xeyri üçün lazım olub. Holmes mənim gülümsədiyimi görüb dedi, bax belə.
İndi siz mənə Mrs. Laura Lyons'a görüşünüzdən danışın. Sözün düzü, siz bu gün ora getməsəydiniz, yəqin ki sabah mən özüm ona baş çəkəcəkdim. Gün batmışdı. Bataqlıq üzərində qaranlıq çökürdü. Alqaranlıqda Holmes'la yan-yana oturub Mrs. Lyons'la olan söhbətimi danışdım. Bu məsələ ilə o elə maraqlanırdı ki, bir çox şeyləri iki dəfə təkrar etməli oldum. Mən qurtardıqdan sonra Holmes dedi, bu çox mühüm məsələdir, aydındır ki, Mrs. Lyons'la Mr. Stepton bərk dostdur. Onlar bir-biriylə görüşür, bir-birinə məktub yazırlar. İndi biz bu faktdan istifadə edib, Steptonun arvadına təsir etməyik. Steptonun arvadına? Bəli, Steptonun burada öz bacısı kimi qələmə verdiyi qadın əslində onun arvadıdır. Pərverdicara, Holmes, siz bunu yəqin bilirsiniz. Bəs onda Stepton necə razı olub ki, Sir Henry onun arvadına vurulsun? Sir Henry'nin romantik hissləri onu fəlakət qarşısına qoymuşdur. Təkrar edirəm, bu xanım Steptonun bacısı deyil, arvadıdır. Stepton öz niyyətini həyata keçirmək üçün arvadını sərbəst qadın kimi qələmə vermişdir. Siz bunu necə bildiniz? Stepton ilk dəfə sizinlə görüşərkən öz söhbətinə o qədər uymuşdur ki, İngiltərənin şimalında məktəbi olduğunu sizə söyləmişdi. Müəllimi axtarıb tapmaq çox axsan şeydir. Bunun üçün məktəb agentlikləri var. Bu agentliklər sizə hər bir müəllim barəsində məlumat verir. Mən onlardan məlumat istədim, çox zəhmədə öyrəndim ki, doğrudan da bir məktəbdə çox pis bir iş olmuş. Məktəbin müdürü arvadı ilə bərabər qaçmışdır. Orada onun soyadı Stepton deyil, başqa imiş. Lakin məktəbin müdürü ilə bu Steptonun bütün zahiri əlamətləri bir-biri ilə uyuşur. Məni bürüyən zülmət yavaş-yavaş zəifləməyə başladı. Lakin hələ də bir çox şey mənim üçün qaranlıq idi. Əgər bu qadın Steptonun arvadıdırsa, bəs Mrs. Laura Lyson'un bura nə dəxli var? Bu sizin özünüzün bir qədər aydınlaşdırdığınız məsələlərdən biridir. Siz Kumbi Tracy'yə gedəndən sonra bir çox şey aydın oldu. Məsələn, mən bilmirdim ki, Mrs. Lyons əlindən boşanmaq istəyir. Görünür, Steptona ərə getmək fikrindədir. Axı, o Steptonun evli olduğunu bilmir. Biz hərçimiz gələk sabah bu xanımı görək. İndi isə o sizin iş başına qayıtmaq vaxtınız çatmışdır. Sizin yeriniz Baskerville Hall'dur. Stepton Sir Henry'ni öz toruna salmaq istəyir. Mən də onun özünü. Sizin köməyinizlə Stepton az qala mənim əlimdədir. İndi bizim qarşımızda ancaq bir təhlükə var. Onu endirmək istədiyi zərbəni qabaqlamaq. Mənə bir gün ya uzaqbaşı iki gün lazımdır. Bu vaxt ərzində hər şey yoluna qoyulacaq. Siz bu bir-iki günü də Sir Henry'dən müğayət olun. Ana sevdiyi uşağından müğayət olan kimi eşidirsiniz. Onu heç vaxt tək qoymayın. Əzab və dəhşət dolu qorxunç bir fəryad bataqlığın səssizliyini pozdu. Mən xeyli davam edən bu səsi eşidərkən damarlarımda qanım donduğunu hiss edirdim. Aman Allah, bu nədir, bu nə olan şeydir? Holmes cəhd yerindən qalxdı, diqqətlə qaranlığa baxdı. Pıçıldayaraq dedi, səs salmayın. Bizi dəhşətə salan bu səs qatı zülmət çökmüş bataqlığın içindən gəlirdi. Holmes pıçıldayaraq dedi, bu səs haradan gəlir? Bunu söylərkən Holmes'un səsi titrədi. Mən ilk dəfə idi dəmir kimi möhkəm əsəbi olan bu adamın səsinin titrəməsinin şahidi olurdum. Watson, bu adam harada çığırır? Bu istirab dolu fəryat yenə də gecənin səssizliyini parçaladı. Lakin indi o daha yaxından və daha bəşdən eşidilirdi. Bu səsə başqa səslər də qarışmışdı. Bu boğuq və nərintili bir səs idi. Holmes çığırdı. Bu iç səsidir. Qaçaq oraya. Watson, qaçaq oraya. Aman Allah, barı gecikməyək. O özünü qaranlığa atdı. Mən onun dalınca yürüdüm. Qabaqda iri daşların ardında yenə ümitsiz bir fəryad qopdu. Sonra boğuq səslər eşidildi. Biz dayanıb qulaq astıq, lakin səs küy kəsilmişdi. Holmes dəli kimi başını tutaraq ayaqlarını yerə döyürdü. Watson, doğrudan mı o bizi qabaqladı? Biz gecikdik. Mən axmaq, axı niyə ləngidim? Biz səs gələn tərəfə yürüdük. Təpələrin döşü ilə yuxarı qalxır, aşağı inirdik. Qaranlıqda daşlara toxunur, ayağımıza dolaşan kollara fikir vermirdik. Birdən yaxınlıqdan boğuq bir zarıltı eşitdik. Daşların arasında qara bir şey göründü. Biz ona sarı yürüdük. Bu üzü üstə yıxılıb qalmış bir adamdı. Sanki mayallaq aşmaq istəyirdi. Başı əyilib altında qalmışdı. Biz ona çatıb ayaq saxladıq. Ondan heç bir səs gəlmirdi. Holmes bu hərəkətsiz bədənə toxundu. Sonra dəhşətlə çığırıb əlini geri çəkdi.
Yandırılmış kibrit onun kana batmış parmaklarını, yeri tökülen kan görməsəsini işıqlandırdı. Kan meydin parçalanmış başının altından axaraq yavaş yavaş yerə yayılırdı. Bu adam Sir Henry Baskerville idi. Onun əynindəki qırmızıya çalan bu qəribə mixəyi kostümundan tanımamaq olmazdı. Sir Henry Baker Street'ə bu kostümda gəlmişdi. Holmes inlədi. Mən hətta qaranlıqda onun üzünün necə ağardığını gördüm. Watson, mən hələ indiyə kimi belə bir zərbə almamışam. Axı kim biləydi o mənim xəbərdarlıqlarımı nəzərə almayıb, tək başına bataqlığa gedəcək. And olsun Allaha, bizim düşmənimiz nə qədər hiləgər olsa da, sabah mən onu yaxalayacaqım. Biz xeyli vaxtdan bəri çəkdiyimiz ağır zəhmətin birdən-birə belə müsibətlə nəticələnməsindən sarsılaraq cəsədin yanında durub nə edəcəyimizi bilmirdik. Uzaqda Grimpenin yaxınlığında sarı bir işıq görünürdü. Bu işıq ancaq Steptonun evində yana bilərdi. Mən lənətlər yağdıra-yağdıra yumruğumla onu hədələdim. Biz nəyi gözləyirik? Onu bu saat tutmaq lazımdır. Məsələ hələ qurtarmamışdır. O ehtiyatlı və biz adamdır. Biz çox da bir şey bilirik. Bunu sübut etmək lazımdır. O əclafın bizim əlimizdən çıxması üçün ehtiyatsız atılan addım kifayətdir. Bəs onda nə edək? Sabah bizim işimiz çox olacaq. İndi gələk bədbəxt servin riyə xidmətimizi göstərək. Holmes, köməyə adam çağırmaq lazımdır. Biz onu evə qədər apara bilməyəcəyik. Aman Allah, sizə nə oldu? Sir Henry'nin cəsədinə sarı əyilmiş Holmes birdən çığıraraq oynamağa, qəhqəhə çəkib mənim əlimi silkələməyə başladı. Saqqal, onun saqqalı var, saqqal. Bu Sir Henry deyil, ilahi, bu qaçan dustaqdır. Biz cəsədi cəd arxası üstə çevirdik. Buna daha şübhə etmək olmazdı. Daralın, meymun gözləri kimi çıxıya düşmüş gözlər. Bu qatil Selden'in cəsədi idi. Bu zaman hər şey mənə aydın oldu. Yadıma düşdü ki, Sir Henry köhnə paltarının çoxsunu Barrymore'a bağışlamışdı. Deməli, Barrymore bunları Selden'ə vermiş ki, paltarını dəyişib getməyə hazırlaşsın. Bu ayaqqabını, köynəyi bir zaman Sir Henry özü geyər, bu çəpqanı o qoyardı. Holmes dedi, deməli, bu bədbəxt əynindəki kostümün cüdazına getmişdir. Görünür, Sir Henry'nin geydiyi şeylərdən birini itə iylətmişlər. Watson, bir baxın, bu nədir? Yoxsa o özüdür? Bir həyasızlığa bax. Bizim şübhələrimiz haqqında bircə kəlmədə söz deməyin. Bircə kəlmədə. Yoxsa mənim bütün planlarım pozular. Bataqlığın içərisində bizə sarı bir adam gəlirdi. Parlaq ay işığında o aydınca görünürdü. Mən dərhal bu cılız bədəni tez-tez və atıla-atıla yeriyən adamı tanıdım. Bu Stepton idi. Bizi görüb bir anlığa ayaq saxladı. Sonra yenə də bizə sarı gəlməyə başladı. Doktor Watson, siz hara, bura hara? Heç gözləmirdim gecə vaxtı bataqlıqda sizə rast gələcəyim. Aman Allah, bu nədir? Yox, bu ola bilməz. Yoxsa bu bizim dostumuz Sir Henry'dir. Stepton cəhd mənim yanımdan keçib, meydə sarı əyildi. Birdən içini çəkə-çəkə əlindəki siqarı yerə düşdü. Dili dolaşa-dolaşa mızıldandı. Bu kimdir? Kimdir bu? Bu Prince Town həbsxanasından qaçan Selden'dir. Stepton meyit kimi ağarmış üzünü bizə sarı çevirdi. O çox çətinliklə iradəsini toplayaraq özünü ələ ala bildi. Əvvəl diqqətlə Holmes'a, sonra mənə baxdı. Aman Allah, bu nə dəhşətdir? Bu necə baş verib? Görünür, o qayadan yıxılıb ölüb. Dostumla bataqlıqda gəzirdim. Bu adamın çığırdığını eşitdik. Mən də bu çığırtıya evdən çıxdım. Mən Sir Henry'dən nicaran idim. Mən özümü saxlaya bilməyib soruşdum. Sir Henry'dən niyə? Bu gün o bizə gələcəkdi, amma nədənsə gəlmədi. Bu məni çox təəccübləndirdi. Bataqlıqdakı çığırtını eşidəndə, təbii ki, mən onun barəsində qorxuya düşdüm. Stepton yenə də nəzərini məndən çəkərək Holmes'a baxdı. Bu çığırtıdan başqa siz ayrı şey eşitmədiniz ki? Holmes, xeyr, deyə cavab verdi. Siz necə? Mən də eşitmədim. Onda niyə soruşursunuz? Ah, siz ki bilirsiniz. Burada cəmaat itə bənzər bir kabusun dolaşdığından danışır. Buna görə də maraqlanıram. Bəlkə siz onun səsini eşitmisiniz? Mən dedim, yox, biz belə bir səs eşitməmişik. Stepton köksünü ötürdü. Mr. Sherlock Holmes, siz bu barədə nə fikirdəsiniz? Mənim dostum ona yüngül təzim edərək. Əcəb tanımaq qabiliyyətiniz var. Doktor Watson bura gələndən sonra biz sizin gəlişinizi gözləyirdik. Siz də lap vaxtında gəldiniz. Gəlib faciənin üstünə çıxdınız. Hər halda güman edirəm, sizin gəlişiniz bizim hamamızı düşündürən bu hadisələri aydınlaşdıracaqdır. Holmes çiynlərini sıxdı.
Adam öz işində. Həmişə müfəbbək olmur. Nədənsə bu işdən mən baş çıxara bilmirəm. Stepton diqqətlə ona baxırdı. Sonra mənə dönərək dedi. Məmuniyyətlə meyitin bizim evə aparmasını təklif edərdim. Ancaq mənim bacım bundan qorxa bilər. Buna görə də yaxşısı budur, aparmayaq. Gəlin bir şeylə bunun üzünü örtək, burada qoyaq qalsın. Sabaha kimi ona heç bir şey olmaz. Belə də elədik. Stepton bizi öz evinə dəvət etdi. Lakin biz onun təklifini rədd elədik. O tək başına evinə qayıtdı. Biz Baskerville Hall'a tərəf getdik. Holmes mənimlə yan-yana gedə-gedə. Axır ki, biz onunla əlbəyaxa olduq, dedi. Amma nə möhkəm adammış. Özünü nə tez ələ aldı. Gəlib görəsən sənin məhv etdiyin adam, heç də nəzərdə tutduğun şəxs deyil. Bu həqiqətən sarsıdıcı bir zərbə. Watson, mən Londonda da sənə demişdim. İndi də təkrar edirəm. Biz hələ indiyə kimi belə düşmənlə döş-döşə gəlməmişdik. Ancaq heyf ki, o sizi gördü. Necə bilirsiniz, sizə rast gəlməyi onun planına təsir edəcəkmi? Əlbəttə, indi o daha ehtiyatlı hərəkət edərək ən təhlükəli bir addım atmaq qərarına gələcək. Siz niyə onu tutmaq istəmirsiniz? Əzizim Watson, sizin hissləriniz sizi qəti tədbir tökməyə sövq edir. İndi onu tutmaqla biz heç bir şey sübut edə bilmərik. Biz məhkəməyə öz fantastik mühazirələrimizlə getsək, bizə gülərlər. Bizdə cinayətin motivi ilə bağlı heç bir fark yoxdur. Nəyə görə Stepton Baskervillərin kökünü kəsmək istəsin? Bununla bağlı mənim Mrs. Laura Lansona ümidim var. Ümid edirəm ki, o bəzi həqiqəti bildikdən sonra bizə kömək edəcək. Baskerville Hall'un darvazasına çatanda mən dostumdan soruşdum. Siz içəri girəcəksiniz? Bəli, girəcəyəm. İndi daha gizlənməyin mənası yoxdur. Olsun, sizə sözüm var. Sir Henry'ə it barəsində heç bir şey deməyin. Qoy elə bilsin ki, sirdən yıxılıb ölmüşdür. Belə olsa, sabah o başına gələcək hadisəyə daha asanlıqla dözə bilər. Zənnim məni aldatmırsa sabah, Merit House'a nahara gedəcəklər. Məni də axı ora çağırıblar. Onda siz gərək onların dəvətini rədd edəsiniz. Qoy Sir Henry tək etsin. Tor qurulmuşdur. Sir Henry təzə qonağın gəlişinə həddən artıq sevindi. Axşam yeməyindən sonra biz Sirdənin başına gələn hadisəni Holmes'un təlimatına uyğun Sir Henry'ə danışdıq. Sonra mən Barrymore'a və onun arvadına Sirdənin öldüyünü xəbər verdim. Barrymore bu xəbəri eşidəndə yüngüllük hiss etdiyini gizlətmədi. Arvadı isə döşlüyü ilə üzünü örtərək dərtli-dərtli ağladı. Sir Henry dedi, olsun, sizə söz verməsəydim ki, bataqlığa getməyəcəyəm. Mən bu axşam çox şən keçirə bilərdim. Çünki Stepton kağız göndərib məni evinə dəvət etmişdi. Holmes soyuq bir ifadə ilə dedi, bəli. Siz bu axşamı şən keçirə bilərdiniz, mən buna şübhə etmirəm. Sir Henry dedi, Mr. Holmes, bir danışın görən işləriniz nə vəziyyətdədir? Siz bu dolaşıq işdən baş çıxara bildinizmi? Mən də otsun, necə gəlmişdiksə eləcə də qalmışıq. Yeni heç bir şey öyrənə bilməmişik. Mən elə cüman edirəm ki, lap yaxın vaxtda çox şey aydınlaşacaq. Bu iş son dərəcə çətin və dolaşıq işdir. Belə işə çox nadir hallarda rast gəlinir. Bu işin bəzi cəhətləri hələ də mənim üçün qaranlıqdır. Bizim bataqlıqda işitdiyimiz səs barəsində yəqin Watson sizə danışmışdır. Bu boş bir məhumat deyil. Mənim itlərdən başım çıxır. İt səsini də ayıra bilirəm. Əgər siz o itin ağzına burun tak vurub onu zəncirləyə bilsəniz, sizi dünyada ən böyük xəfiyyə hesab edəcəyəm. Onun ağzına burun tak da vurulacaq, özü də zəncirlənəcək. Ancaq mənə kömək edin. Siz nə əmr etsəniz, mən onu yerinə yetirəcəyim. Çox gözəl. Ancaq mən qeydsiz şərtsiz mənə tabi olmağı tələb edəcəyim. Ona görə də gərək niyə, nə üçün sualları olmasın. Siz necə istəyirsinizsə, elə də olar. Siz buna razı olursunuzsa, onda biz məsələni həll edə bilərik. Mən şübhə etmirəm ki, Holmes'un sözü yarımçıq qaldı. Gözlərini mənim başımın üstündən harasa zilləyərək diqqətlə baxdı. Biz bir ağızdan dedik, nə oldu? Holmes üzünü bizə çevirdi. Mən hiss etdim ki, o həyəcanını yatırmağa çalışır. Onun üzü yenə heç bir şey ifadə etmirdi, lakin gözləri qalibiyyətlə parıldayırdı. Holmes qarşı tərəfdə divara vurulmuş şəkili göstərərək dedi, Sir Henry, mənimlə üz-üzə divarda portreti asılmış bu şəxs kimdir? Bax, bununla siz gərək tanış olasınız. Bütün bu müsibətlərin baisi olan xəbis Hugo, həmin o şəxsdir. Baskervillər iti əfsanəsi onun başına gəlmiş hadisə ilə bağlıdır. Mən maraqla biraz da təəccüblə şəkilə baxdım, Holmes. Pərverdicara,
Üzdən gör necə sakit, dinc adam oxşayır, amma gözlərindən elə bir cin yağır. Lakin mən sizin Hüqonu quldur, sifətli, yekəpər, qüvvətli, qocaq bir adam təsəvvür edirdim. Öz şəklidir, buna zərrə qədər də şübhə yoxdur. Şəklin o üzündə onun adı, şəklin çəkildiyi tarix yazılmışdır. 1647-ci il. Buna sonra Holmes heç nə danışmadı. Hüqo deyilən bu azğın, əxlaqsız adamın şəkli sanki özünə onu bənd etmişdi. Yalnız Sir Henry öz otağına gedəndən sonra Holmes'un nələr düşündüyü mənə aydın oldu. O masanın üstündən şamı götürüb divardakı şəklə yaxınlaşdı. O sizə heç cəsi xatırlatmır. Üzünün aşağı hissəsi bir qədər Henry'ə oxşuyur. Holmes stula çıxdı. Şamı sol əlində tutaraq sağ əli ilə Hugo'nun geniş kənarlı şlyapasının, alnının tökülmüş saçının üstünü örtdü. Mən heyrətlə səsləndim. Pərverdigar, bu ki Stepton'dur. Bəli, bu həmin fiziki, həm də mənəvi cəhətdən keçmişə qayıtmağın maraqlı nümunəsidir. O da Baskerville'dir. Bu lap aydın görünür. Özü də varis olmağa çalışır. Heç şübhəsiz, indi o bizim əlimizdədir. Ertəsi gün səhər yuxudan durub geyinərkən pəncərədən bayıra baxdım. Holmes'u gördüm. Heç demə o məndən də tez durmuş, özü də harasa gedibmiş. Siz bataqlığa getmişdiniz. Mən Grimpenə qədər getdim. Orada Seldeni ölümü haqqında Prince Tuan'a telegram vurdum. Güman edirəm ki, sizin heç biriniz bu işin üstündə narahat edilməyəcəksiniz. Bir gələk Sir Henry'ni görək. Budur, özü də gəlir. Sir Henry, əgər mən səhv etmirəmsə, bizim dostumuz Stepton bugün sizi nahara çağırıb. Yəqin ki, siz də bizimlə gedəcəksiniz. Onlar qonaqpərəs adamlardır. Sizə çox şad olacaqdır. Əfsus ki, mən gələk Watson'la bərabər Londona gedəm. Londona? Bəli. İndiki vəziyyətdə biz orada olsaq yaxşıdır. Sir Henry'nin üzündə narazılıq əlaməti göründü, amma mən elə bilirdim ki, siz bu işin axırına kimi məni qoyub getməyəcəksiniz. Dostum, siz gərək danışıqsız, mənə tabi olasınız. Sizdən nə tələb edirəmsə, onu yerinə yetirin. Siz öz dostlarınıza bizim adımızdan deyin ki, biz məmuniyyətlə gələrdik, ancaq təxirə salınmaz bir iş üçün Londona getdik. Biz yenə də tezliklə Devonşirə qayıdacağıq. Siz mənim sözümü onlara deməyi yadınızdan çıxartmazsınız ki, əgər siz bunu israr edirsinizsə, deyərəm. Sizi inandırıram ki, ayrı çıxış yolunuz yoxdur. Bir xahişim var, Merripit House'a ekipajla gedin. Sonra ekipajı geri göndərin. Stepton'a deyin ki, evə piyada gedəcəksiniz. Bataqlığın içi ilə piyada? Bəli. Siz axı özünüz məni bundan çəkindirirdiniz. Amma indi lap arxayınca gedə bilərsiniz. Mən bunu tələb edirəm. Bir də ki, həyatınız sizin üçün əzizdirsə, bu sözlərimi unutmayın. Merripit House'dan Grimpen yoluna gedən cığırdan kənara çıxmayın. Bütün tapşırıqlarınız eynən yerinə yetiriləcəkdir. Çox çəhmədi ki, biz Sir Henry'dən ayrıldıq. 2 saat sonra isə Kumbitres'də stansiya platformasına çıxdıq. Orada orta boylu bir oğlan uşağı bizi gözləyirdi. Sir, nə kimi əmriniz var? Cartwright, qatara min, Londona get. Çatan kimi mənim adımdan Sir Henry Baskerville'ə telegram vur. Telegramda yaz ki, mən qeyd dəftərimi itirmişəm. Onu tapıb ya yox? Əgər tapıbsa, qoy onu sifariş bandrolu ilə Baker Street'ə göndərsin. Baş üstə, Sir. İndi get stansiya kontorundan soruş gör, mənim adıma bir şey varmı? Çox çəhmədi ki, uşaq qayıdıb gəldi və telegram gətirdi. Holmes telegramı oxuyub mənə verdi. Telegramda bu sözlər yazılmışdı. Telegramınızı aldım, həbs orderliyirə çıxıram. 5:40-da orada olacağam. Lestrade. Bu mənim səhər göndərdiyim telegramın cavabıdır. Lestrade yaxşı xəfiyyədir. Onun bizə köməyi dəyə bilər. Watson, hələ bizim vaxtımız var. Güman edirəm ki, Mrs. Laura Lyons'a baş çəkməyin vaxtıdır. Holmes'un iş planı yavaş-yavaş mənim üçün aydınlaşırdı. O, Sir Henry'nin vasitəsilə Stapleton'u arxain edəcək ki, biz burada yoxuq. Əgər Sir Henry Holmes'un Londondan telegram göndərdiyini Stapleton'a söyləsə, onda daha heç bir şübhə yeri qalmayacaq. Biz isə lazım olan vaxtda oraya gedəcəyik. O zaman gedəcəyik ki, Sir Henry'ə bizim köməyimiz lazım olacaq. Mrs. Laura Lyons öz kabinetində oturmuşdu. Sherlock Holmes onunla elə qəfildən və elə açıqcasına söhbətə başladı ki, qadının gözləri heyrətdən bərələ qaldı. Holmes, mən Sir Charles Baskerville'in ölümü ilə bağlı təhqiqat aparıram, deyə sözə başladı. Mənim dostum Dr. Watson bu məsələ ilə əlaqədar sizin söylədiklərinizi
ve söylemek istemediklerinizi mənə dedi. Mrs. Lionsdick başlıkla soruşdu. Mən ne barədə susmuşam? Siz akşam saat 10'da Sir Charles'ı xiyabanın qapısına çağırdığınızı boynunuza almışsınız. Biz bilirik ki Sir Charles həmin saatte, həmin yerdə ölmüşdür. Siz bu iki məsələ arasındakı əlaqəni açıb deməmsiniz. Bunların arasında heç bir əlaqə yoxdur. Belə olduqda bu iki şeyin üst-üstə düşməsi doğrudan da çox qəribədir. Ancaq mən elə güman edirəm ki, biz nəhayət bu əlaqəni müəyyən edəcəyik. Mrs. Lyons, mən sizinlə lap açıq danışacağam. Söhbət ölüm haqqında gedir. Bu barədə əldə olunan dəlillər göstərir ki, yalnız sizin dostunuz Mr. Stapleton deyil. Hətta onun arvadı da məhkəməyə düşə bilər. Mrs. Lyons cəld kreslodan qalxdı. Onun arvadı? Bu daha heç kəs üçün gizlin deyil. Stapleton'un bacısı kimi qələmə verdiyi qadın əslində onun arvadıdır. Mrs. Lyons kresloya oturdu və kreslonun qollarını barmaqları ilə elə bəş sıxdı ki, dırnaqları ağardı. Onun arvadı, onun arvadı. Bunu sübut etmək çətin deyil. Baxın, bu onların şəklidir. 4 il bundan əvvəl Yorkda çəkilmişdir. Şəklinin arxasında Mr. və Mrs. Vandeler sözləri yazılmışdır. Bu da 3 başqa sənətdir. Bu sənətləri mötəbər adamlar imzalamış. Sənətləri oxuyun. Onda mənim dediklərimə zərrə qədər şübhəniz olmaz. Mrs. Lyons qabağına qoyulan kağızları ötəri gözdən keçirib bizə baxdı. Mr. Holmes, o ancaq mənə söz verib, deyib ki, əgər əlindən boşansın, səni alaram. Belə çıxır ki, mən onun əlində bir alət olmuşam. Bu cür yalan deyən adama nə üçün sədaqətli olum? Qoy öz xəbisliyinin cəzasını çəksin. Nə istərsiniz soruşun. Mən sizdən heç bir şeyi gizlətməyəcəyəm. Bir məsələdə mən sizə and içirəm. O məktubu yazanda mənim heç yuxuma da girməzdi ki, bununla mən ən xeyrxah dostum olan Sir Charles'ı məhv edəcəyəm. Sherlock Holmes dedi. Xanım, mən sizin hər kəlmənizə inanıram. Yəqin bunu danışmaq sizə çox ağır istirab verir. Gəlin belə edək. Mən danışım, mühüm şeydə səhv bıraxmış olsam, siz düzəldərsiniz. Məktubu siz Stapleton'un sözü ilə yazmışsınız. Sizi o yoldan çıxarıb. O yəqin ki, sizə demişdir ki, siz Sir Charles sizin bütün boşanma xərcinizi öz üzərinə götürəcək, eləmi? Bəli. Məktubu göndərəndən sonra isə sizə demişdir ki, Sir Charles'la görüşə getməyin. O dedi ki, boşanma xərcini bir başqası versə, onda mən gərək heç kişi olmayım. And istədi ki, nə qədər kasıb da olsa, bizi bir-birimizdən ayıran maniyəni aradan qaldırmaq üçün son qəpiyini də verəcək. Sonra da mənə dedi ki, Sir Charles'ın ölümü çox qəribə bir vəziyyətdə olmuşdur. Sizin yazdığınız məktubdan xəbər tutsalar, sizdən şübhələnəcəklər. Sherlock Holmes, ümumiyyətlə sizin indiyə kimi sağ qalmağınız təəccüblüdür, dedi. Onun sirri sizin əlinizdəymiş. Bu son aylarda siz uçurumun kənarı ilə gəzirmişsiniz. İndi isə Mrs. Lyons, icazə verin, sizə xoş günlər arzu edək. Amma yəqin ki, biz yenə də görüşəcəyik. Bunu deyib, bu füsunkar qadından ayrıldıq. London sürət qatarı cürültü ilə gəlib stansiyada dayandı. Birinci dərəcəli vaqondan balaca boylu, enli kürək bir adam düşdü. Biz görüşdük. Lestrade'in Holmes'a göstərdiyi ehtiramdan mən bildim ki, onlar bir yerdə işləməyə başladıqdan sonra o çox şey başa düşmüşdü. Bir vaxtlar isə bu adam Holmes'un məntiqi dəlillərinə son dərəcə etinasızlıqla yanaşırdı. Lestrade soruşdu. Hə, necədir, böyük işdir? Holmes, çoxdandır belə bir işlə qarşılaşmamışam, deyə cavab verdi. Bizim hərə 2 saatimiz var. Gəlin bunu nahara sərf edək. Sonra da Lestrade, biz sizi Dartmoor'un təmiz axşam havasına qonaq edərik. Baskerville əfsanəsi puç olur. 14-cü fəsil. Bizi aparan ekibaj Baskerville Hall'a çatanda biz sürücünün pulunu verib onu Kumbi Tracy'yə göndərdik. Özümüz isə Merripit House'a sarı yollandıq. Lestrade, yanınızda silahınız var mı? Balaca boy xəfiyyə təsdiq edici tərzdə gülümsədi. Çox gözəl. Olsunla mən hər ehtimala qarşı hazırlaşmışıq. Mr. Holmes, indi bizdən tələb olunan nədir? Tələb olunan səbirdir. Gözləyəcəyik. İndi sizə xahiş edirəm, mümkün qədər səssiz yeriyin. Pıçıltı ilə danışın. Biz Stapleton'un evinə gedən cığırla ehtiyatla yeriyirdik. Evə 200 yard qalırdı ki, Holmes dayandı. Dayanın, burada durub gözləyəcəyik. Holmes ətrafına boylandı. Divar kimi yavaş-yavaş bizə sarı gələn duvana baxıb, səbirsiz halda mızıldandı. Watson,
Oraya baxın, duman düz bizim üstümüzə gəlir. Bu pisdir. Pis dedin qoydun. Mənim planıma ancaq duman poza bilər. Amma Sir Henry orada çox ləngiməyəcək. Saat 10-dur. Duman gəlib cığıra çatan kimi Sir Henry oradan çıxacaqmı? İndi hər şey həmçinin onun həyatı bundan asılıdır. Bataqlığın üzərinə sərilən ağ pərdə sürətlə evə yaxınlaşırdı. Artıq bağın arxa tərəfi dumanın içərisində idi. Ağacların yalnız başı görünürdü. Holmes qəzəblə dedi. Sir Henry 15 dəqiqəyə kimi evdən çıxmasa duman cığırının üstünü alacaq. Bir az geri çəkilək, ora hündürdür. Doğrudan da elə eləsək yaxşıdır. Duman yaxınlaşdıqca biz get-gedə geri çəkilirdik. Axırda evdən yarım mil uzaqlaşdıq. Holmes dedi. Biz çox geri çəkildik. Bu biraz təhlükəlidir. Sir Henry gəlib bizə çatana kimi it onun üstünü ala bilər. O dizləri üstə durub qulağını yerə qoydu. Şükür Allaha, deyəsən gəlir. Bataqlığın səssizliyi içərisində yeyin-yeyin atılan ayaq səsləri eşidilirdi. Biz iri daşların dalında gizlənərək diqqətlə gümüşü dumana doğru baxırdıq. Ayaq səsləri get-gedə yaxınlaşırdı. Nəhayət, bizim gözlədiyimiz adam sanki pərdəni aralayaraq duman arasında göründü. O bizim yanımızdan keçib təpənin yaslı döşüyü ilə yuxarı qalxmağa başladı. Tez-tez başını döndərib geriyə baxır, görünür nədənsə ehtiyat edirdi. Holmes pıçıldayaraq, səssiz deyib tapançanın çaxmağını çəkdi. Qulaq asın, bu da o. Dumanın lap sıx yerində tez-tez atılan ayaq səsi eşidildi. Biz üçümüz də gözümüzü dumana zilləmişdik. Mən Holmes'un yanında durmuşdum. Ötəri onun üzünə baxdım. Onun bənizi ağarmışdı. Gözləri ay işığında alışıb yanırdı. Birdən onun üzündəki ifadə dəyişdi. Gözlərində heyrət və şaşqınlıq göründü. Alt çənəsi sallandı. Elə bu anda Lestrade dəhşətsində çığırıb üzü üstə yerə yıxıldı. Bəli, bu çox iri, qatran kimi qara bir it idi. Biz hələ indiyə qədər belə it görməmişdik. Onun açılmış ağzından alov çıxırdı. Gözlərindən qıvılcım saçılırdı. Sifətindən və yalından od parlayırdı. Birdən-birə duman içərisindən çıxaraq bizim üstümüzə gələn bu məxluqdan daha dəhşətli, daha iyrənc bir şey adamın xəyalına gələ bilməzdi. Bu dəhşətli it Sir Henry'nin izinə düşərək yeri iləyə-iləyə iri sıçrayışlarla gedirdi. Biz ancaq o yanımızdan keçib gedəndə ayıldıq. Bu zaman mənim də Holmes'un da tapançası birdən açıldı. Bunun ardınca eşidilən qulaq batırıcı nərilti göstərdi ki, atılan güllələrdən heç olmasa biri ona dəymişdir. Amma it dayanmayıb yenə də sürətlə irəli cumurdu. Biz Sir Henry'nin dönüb geriyə baxdığını, dəhşət içində əllərini qaldırdığını, aciz halda donub qaldığını gördük. Bənizi meyit kimi ağarmışdı, lakin itin ağrıdan nərildəməsi bizi qorxudan çıxartdı. O şey ki yaralanır, deməli onu öldürmək də olar. İlahi, Holmes necə qaçırdı? Mən həmişə yaxşı qaçan adam hesab olunurdum, amma indi o məni ötüb keçdi. Biz cığırla sürətlə qaçır, Sir Henry'nin çığırtısını və itin nəriltisini eşidirdik. İt Sir Henry'nin üstünə atlanda mən özümü oraya yetirdim. Elə bu anda Holmes itin böyrünə bir-birinin ardınca 5 güllə vurdu. İt axırıncı dəfə zingildədi. Dişlərini qəzəblə şaqıldatdı. Arxası üstə yıxılıb, ayaqlarını uzatdı. Mən tapançamı onun dəhşətlə parıldayan sifətinə uzatdım. Lakin atmalı olmadım, nəhəng it ölmüşdü. Sir Henry huysuz halda yerə sərilib qalmışdı. Birazdan onun göz qapaqları tərpəndi. Lestrade konyak butulkasının boğazını onun dişləri arasına soxdu. Bir an sonra o gözlərini açdı. Sir Henry pıçıldayaraq dedi. Aman Allah, o nə idi? O haradadır? Holmes, o daha yoxdur, dedi. Sizin nəslinizi təqib edən xəyal həmişəlik məhv oldu. Bizim qabağımızda sərilib qalmış qorxulu heyvan, cavan dişi şir boyda dəhşətli bir it idi. Onun yekə ağzı hələ də göyümtül bir alovla parıldayırdı. Vəhşi gözlərinin ətrafı işıq saçırdı. Mən əlimi onun ot kimi işıldayan başına vurdum. Əlimi çəkəndə gördüm ki, mənim də barmaqlarım qaranlıqda işıldayır. Bu fosfordur, dedim. Holmes dedi. Sir Henry, sizi bu təhlükəyə məruz qoyduğum üçün məni bağışlayın. Mən elə bilirdim ki, adi bir it görəcəyim. Heç demə, bu belə bir əcdaha imiş. Bir də ki, duman bizə mane oldu. Biz bu iti ona layiq olan bir şəkildə qarşılaya bilmədik. İndi necəsiniz?
Ayağa kalkabilirsiniz mi? Mene bir gurtum konyak verin. Onda her şey düzelir. Bak belə. İndi sizin köməyinizle kalkabilirim. Sir Henry kalkmak istedi, lakin kalkabilmedi. Onun bənizi çatan kimi ağarmışdı. Bütün bədəni əsirdi. Biz onu iri, hamar daşların yanına getirdik. Holmes dedi. İndi biz getməliyik. Başlanılan işi sona çatdırmaq lazımdır. Siz burada bizi gözləyin. Artık bu bataklıkta sizin için qorxulu heç nə yoxdur. Biz Sir Henry'ni orada qoyub iti addımlarla Stepton'un evine yaxınlaşdıq. Evin bayır qapısı taybatay açıqdı. Biz cəhd eve girib otaqları gözdən keçirdik. Yalnız yemek otağında ışık yanırdı. Stapleton elle ayaklı yok olmuştu. İkinci mərtəbədə yatak otaqlarının birinin qapısı bağlıydı. Lestrade'nin sesi geldi. Orada adam var. Otaqdan zayıf inilti sesi gelirdi. Holmes təpiğini qapının kilitdən azda yuxarı olan yerinə vurdu. Qapı taybatay açıldı. Biz tapançaları elimizde hazır tutup içeri girdik. Lakin bizim axtardığımız bu rezil adam orada da yok idi. Otağın ortasında tavanın çürümüş tiri altına vurulmuş yoğun bir direk vardı. Direğe döşek ağları ile bir adam bağlanmıştı. Döşek ağları onu baştan ayağa bürümüştü. Ancak gözleri görünürdü. Dəhşət dolu bu gözler yalvarıcı nəzərlərlə bizə baxırdı. Biz bir anda döşek ağlarını qopartdıq. Ağzına təpilən dəsmalı çıxardıq. Əldən düşmüş bir kadın karşımıza yıxıldı. Bu Mrs. Stapleton idi. Onun başı sinəsi üstünə düşdü. Mən onun boynunda qırmızı bir zolaq gördüm. Bu qamçı yeri idi. Holmes, alçaq deyə çığırdı. Lestrade, konyakanı, onu stulda oturdun. Belə işkəncədən sonra kim olsa özündən gedər. Miss Stapleton gözlərini açdı. O xilas olabildi, o qaçdı. Xanım, o bizim əlimizdən qaçıb qurtara bilməz. Yox, mən ərimi demirəm. Sir Henry, xilas olabildi? Bəli. Bəs it necə oldu? İti öldürdük. O köksünü ötürdü. Şükür Allaha, alçaq. Bir baxın görün o mənim başıma nə oyun açıb. Mrs. Stapleton qollarını çırmadı. Onun qolları göm-göy göyərmişdi. Mrs. Stapleton özünü saxlaya bilməyi pönçürtü ilə ağladı. Holmes dedi. Elə isə deyin görək, onu harda tapmaq olar. Əgər siz ərinizin törətdiyi cinayətlərdə ona yoldaş olubsunuzsa, onda günahınızı yumaq üçün əlinizə düşən fürsətdən yararlanın. Bizə kömək edin. O ancaq bir yerdə gizlənə bilər. Bataqlığın lap ortasında xırdaca bir ada var. İtini də orada saxlayırdı. O özünə orada hər şey hazırlamışdı ki, qaçmalı olsa istifadə edə bilsin. Belə bir dumanda onun ardınca getməyin mənası yox idi. Biz Lestrade'i Mrs. Stapleton'dan Mary Pitt House'da qoyub, Sir Henry ile beraber Baskerville Hall'a qayıtdıq. Stapleton'ın tuttuğu işleri daha ondan gizlətmək olmazdı. O, sevdiği kadının başına gelen əhvalatı eşidib, bu zərbəni mertlikle karşıladı. Sir Henry'nin gece keçirdiği sarsıntı səhərə yaxın bərk qızdırma ile nəticələndi. O huşunu itirdi. Doktor Mortimer ondan ayrılmırdı. Səhər açılanda duman çəkildi. Mrs. Stapleton bizi bataqlığın içindən keçən cığırın başlandığı yerə gətirdi. O bizi ərinin izi ilə aparırdı. Bu bataqlıq yapışqan kimi bizim qısımıza yapışaraq özünə çəkirdi. Biz güclə yeriyirdik. Təpəciklərdən birinin üstündə balaca bir şey qaralırdı. Holmes oraya ayaq qoyan kimi qurşağa qədər palçığa girdi. Biz olmasaydık o yəqin ki, həmşəlik Grimpen bataqlığının sakininə çevriləcəkdi. Holmes elinde köhnə bir ayakkabı tayı tutmuştu. Belə qiymətli bir şey için palçıq vannası kabul etmək olardı. Bu bizim dostumuzun London mehmanxanasında itən ayakkabısıdır. Stapleton iti Sir Henry'nin izinə buraxanda bu ayakkabını əvvəl ona iyilətmiş, sonra özü ilə aparmış, axırda atıb qaçmışdı. Deməli bu yerə kimi o sağ salamat gəlib çatmışdır. Görünür Stapleton o dumanlı gecədə özünü adaya yetirə bilməmişdir. Bu üfunətli Grimpen bataqlığı onu öz girdabına çəkib məhv etmişdir. Geriyə bir nəzər. Noyabrın sonu idi. Yağışlı dumanlı bir axşamdı. Mən Holmes'la bərabər Baker Street'də Holmes'un kabinetində yanan buxarının qabağında oturmuşdum. Devanşirdə baş verən faciədən sonra mənim dostum içi çox ciddi işin üstünü açmışdı. Odur ki, Holmes'un kefi çox kök idi. Həmin bu günlərdə Sir Henry ilə Dr. Mortimer Londonda idi. Onlar uzaq bir səyahətə hazırlaşırdılar.
Həkimlər Sir Henry'nin pozulmuş əsəb sistemini möhkəmləndirmək üçün bu səyahəti ona məsləhət görmüşdülər. Səhər çağı onlar yanımıza gəldilər. Bununla da Baskervillər hadisəsi haqqında söhbət açmaq üçün mənim əlimə yaxşı bir bahanə düşdü. Mən bu hadisənin təfsilatını ondan soruşmaq qərarına gəldim. Holmes sözə başlayaraq dedi. Əldə etdiyim arayışlar məni qəti surətdə inandırdı ki, Stapleton doğrudan da Baskervillər nəslindəndir. O, Sir Charles'ın kiçik qardaşı Roger Baskerville'ın oğluymuş. Roger Baskerville vaxtilə Cənubi Amerikaya qaçıbmış. Orada evlənib, öləndən sonra bir oğlu qalıb. Sizin tanıdığınız bu qoçaq oğlan Costa Rica'nın gözəllərindən olan Beril Garcia adlı bir qızla evlənir. Sonradan o dövlət pulunu israf etdiyinə görə İngiltərəyə qaçır. Soyadını dəyişərək Vandeler qoyur. Az sonra Yorkshire'in şərq hissəsində bir məktəb açır. Məktəbin işləri pisləşdi. Ər, arvad, Vandelerlər soyadlarını dəyişərək İngiltərənin cənubuna gəlirlər. O zamandan özlərini Stapleton adlandırırlar. İndi biz gəlib onun həyatının bizim üçün son dərəcə maraqlı bir dövrünə çatdırıq. Görünür, o adam öyrənib bilmişdi ki, Baskervillər vərəsəsinə iddia edən iki adam var. Devanşirə gələndə o arvadını başqalarına öz bacısı kimi təqdim edir ki, lazım olanda ondan istifadə edə bilsin. Beləliklə, Stapleton ilk növbədə mümkün qədər Baskerville Hall'a yaxın yerə köçmüş. Sonra da Sir Charles'la dostluq etməyə başlamışdır. Baskervillər iti haqqında əfsanəni Sir Charles özü ona söyləmiş. Bununla da faciəli ölümünə yol açmışdır. Stapleton bilirmiş ki, Sir Charles'ın ürəyi xəstədir. O, ağır bir sarsıntıdan ölə bilər. Bunu o doktor Mortimer'dən eşidibmiş. O həm də bilirmiş ki, Sir Charles mövhumatçı bir adamdır. Bu əfsanəyə böyük əhəmiyyət verir. Stapleton hiləgər, zirək bir adam olduğundan Sir Charles'ı öldürmək, özü isə şübhə altına düşməmək üçün bir yol tapmışdır. O, İngiltərədə olan cinsitlər arasından ən irisini və sərtini seçib alır. Onu gizlicə Devanşirə gətirərək bataqlıqdakı adacıqda gizlədir. İti orada zəncirləmiş, özü də əlverişli bir vaxtın ələ düşməsini gözləməyə başlamışdır. Lakin Sir Charles'ı tovlayıb gecə vaxtı evindən kənara aparmaq müşkül məsələ idi. Belə olduqca Stapleton bütün ümidini arvadına bağlamışdır. Lakin bu dəfə onun arvadı öz gözəlliyi ilə qocanı cəlb etmək tələbini nə hədə qorxu ilə, nə də döyməklə arvadını yora gətirə bilməmişdi. Ancaq Stapleton bu vəziyyətdən çıxış yolu tapa bilir. Bu dəfə o Mrs. Laura Lyons'dan istifadə edir. Stapleton özünü subay kimi göstərərək yazıq qadını özünə məftun edir. Ona deyir ki, yerindən boşana bilsən, mən səni alaram. Stapleton Mrs. Lyons'ı məcbur edir ki, Sir Charles'a məktub yazsın. Məktubda o, Sir Charles'a Baskerville Hall'dakı xiyabanda görüş təyin edir. Sonra Stapleton Mrs. Lyons'ı bu görüşə getməyə qoymur. Nəticədə çoxdan bəri axtardığı fürsət onun əlinə düşür. Stapleton həmin axşam itinə fosfor sürtərək onu Baskerville Hall'un yaxınlığına aparır. Sir Charles xiyabanda görəndə iti onun üstünə qışqırdır. İt xiyabanın qapısı üstündən atlayaraq zavallı Sir Charles'ın üstünə cumur. Sir Charles xiyabanla qaçmağa başlayır. Onun ürəyi buna tab gətirmir. Bağrı çatlayıb ölür. İt ensiz çayır zolağı ilə onun üstünə gəlirmiş. Buna görə də bu yol üstündə insan ləpirindən başqa ayrı bir iz görünməmişdir. Sir Charles bağrı çatlayıb yıxılanda yəqin it onu qoxlamış, öldüyünü görüb ona dəyməmiş, qaçıb getmişdir. Doktor Mortimer onun bu ləpirlərini görmüşdür. Stapleton öz itini Grimpen bataqlığındakı adaya apararaq yenidən gizlətmişdir. Bəli, Sir Charles'ın ölümünə aid olan məsələ bundan ibarətdir. Siz görürsünüz ki, bu adam öz işini necə ilbizcəsinə bir hiləgərliklə görmüşdü. İşi elə qurubmuş ki, canını tapmaq mümkün olmasın. Onun yalnız bircə cinayətkar yoldaşı vardı. O da tutulsa belə onun sirrini açıb söyləyə bilməzdi. Çox ola bilsin ki, Stapleton Baskervillər mülkünün Kanada'da yaşayan başqa bir varisi olduğunu heç bilmirmiş. Lakin o doktor Mortimer'dən bunu öyrənir. Mortimer həm də onun nə vaxt gələcəyini Stapleton'a söyləyir. Hər şeydən əvvəl Stapleton'un ağlına belə bir şey gəlir. Bəlkə elə bu cavan Kanadalını Devanşirə gedənə kimi Londonda aradan götürə bilər. O arvadını da özü ilə bərabər Londona aparır. Onlar Maxborough mehmanxanasına düşürlər. Bunu mən sonralar öyrəndim. Stapleton arvadı nömrədə qoyub qapını kilitləyir.
Özü ise kondarma sakal düzeldi, Mortimer'in ardınca gelir. Onu gözden koymur. Mrs. Stapleton çox cümançı ərinin planından xəbərdar olub. Ancaq ondan elə qorxurmuş ki, bu təhlükə haqqında Sir Henry'yə bir şey yazmağa cürət etmirmiş. Onun Sir Henry'yə yazdığı məktub Stapleton'un əlinə düşsəydi, kim bilir Stapleton heç onu sağ qoyardı mı? Axırda Mrs. Stapleton bir kələk işlədir. Biz onun bu kələyini bilirik. Qəzetdən lazım olan sözləri kəsir, dəyişik xətti ilə Sir Henry'yə xəbərdarlıq məktubu yazır. Stapleton iti Sir Henry'nin izinə salmaq üçün onun bir əşyasını əldə etməliydi. Lakin ilk dəfə oğurlanmış ayaqqabı heç geyilmədiyindən işə yaramamış. Stapleton onu geri qaytarmış, əvəzində Sir Henry'nin köhnə ayaqqabısını oğurlamışdır. Bundan mən çox ciddi bir nəticə çıxardım. Mənə aydın oldu ki, bu hadisədə iştirak edən it əfsanəvi deyil, həqiqi itdir. Ertəsi gün səhər dostlarımız bizə gəldilər. Stapleton çəbə minərək onların dalınca düşdü. Bir çox məsələlərdən, o cümlədən Stapleton'ın məni üzdən tanımasından belə mülahizə etmək olardı ki, Baskervillər hadisəsi onun ilk cinayəti deyil. Son 3 ildə İngiltərənin qərb qraflıqlarında 4 böyük solğunçuluq hadisəsi olmuşdur. Lakin canilər tapılmamışdır. Bunlardan axırıncısı may ayında baş vermiş, özü də orada qan tökülmüşdü. Maska geymiş soyğunçu gəlib üstünə çıxan xidmətçi uşağı tapança ilə vurub öldürmüşdü. İndi mən şübhə etmirəm ki, bu cinayətlərin arxasında məhz Stapleton dururmuş. Biz Londonda olanda Stapleton çox məharətlə bizim gözümüzdən yayına bildi. Lakin o başa düşdü ki, Londondan müvəffəqiyyət qazana bilməyəcək. Çünki bu məsələyə mən girişmişəm. O Dartmoor'a getmiş, Sir Henry'nin gəlməsini gözləmişdir. İndi bir neçə söz də öz barəmdə deyim. Stapleton'ı güdmək lazım idi, lakin mən bunu sizin yanınızda ola etsəydim, o dərhal şübhələnər, ehtiyatlı tərpənərdi. Buna görə də hamını, o cümlədən sizi də aldatmalı oldum. Sizə dedim ki, mən Londona qayıdacağam. Amma sizin ardınızca Devonshire'ə getdim. Mən Cumbie Tres'də yaşayırdım. Hadisə yerinə yaxın olmaq istəyəndə bataqlıqdakı çomaya gəlirdim. Cartwright Devonshire mənimlə bərabər gəldi. O kənd uşağı görkəmində hər yerə gedirdi. Onun mənə çox böyük köməyi dəydi. Cartwright mənə yemək və təmiz tuman köynək də gətirirdi. Həm də mən Stapleton'la məşğul olanda sizi izləyirdi. Bu qayda ilə mən hər şeydən xəbərdardım. Siz indi bilirsiniz ki, yazdığınız bütün məlumatlar dərhal Baker Street'dən Cumbie Tracy'ə göndərilirdi. Mən onlardan çox şey öyrənə bildim. Xüsusilə Stapletonların həyatı ilə bağlı bəzi məlumatlar lap yerinə düşdü. Bu məlumatdan sonra onların şəxsiyyətini təyin etmək mənim üçün çətin olmadı. Qarşımdakı adamların kim olduğunu başa düşdüm. Ancaq başqa bir hadisə apardığım təhqiqatı bir qədər çətinləşdirdi. Bu da Selden'in həbsxanadan qaçması, onunla Barrymore'lar arasında əlaqə idi. Lakin siz bu düyünü də açdınız. Doğrusu mən özüm müşahidələrim əsasında belə bir nəticəyə gəlmişdim. Siz gəlib məni bataqlıqdakı çomada axtaranda cinayət mənim üçün tamamilə aydın idi. Ancaq bunu məhkəməyə vermək hələ tezdi. Hətta Stapleton'un Sir Henry'yə qarşı baş tutmayan sui-qəsdi, bunun nəticəsində bədbəxt Selden'in ölməsi yenə də bizim əlimizə qəti dəlil vermirdi. Bizə çıxış yolu qalırdı. Stapleton'u tələyə salmaq üçün Sir Henry'dən yem kimi istifadə etmək. Bu nə qədər təhlükəli olsa da başqa əlac yoxdur. Sir Henry tək getməli idi. Güya onu heç kəs mühafizə etmirdi. Biz belə etdik. Dostumuzun uğradığı ağır sarsıntı hesabına biz nəinki apardığımız təhqiqatı başa çatdırdıq. Hətta Stapleton'un özünü də məhv etdik. Sir Henry'ni belə ağır sarsıntı ilə uğratmaqla mən əlbəttə tamamilə məzəmmət olunmağa layiqəm. Ancaq kim deyərdi ki, birdən-birə duman çökəcək. İt bu duman içindən çıxıb düz bizim üstümüzdə gələcək. İndi bir şey qalır. Mən sizə Mr. Stapleton'un bu hadisə rolundan danışacağam. Stapleton özü Sir Henry'ni Mrs. Stapleton'u sevməyə həvəsləndirirmiş. Fikrində tutubmuş ki, Sir Henry tez-tez Merripit House'a qonaq gələcək və gec-tez onun toruna düşəcək. Ancaq həlledici məqamda arvadı ona qarşı çıxmışdır. Mrs. Stapleton qaçan dustağın məhv olduğunu eşidibmiş.
Henry onlara qonaq gələn gün ərinin iti gətirib həyətdəki ambara saldığından xəbər tutubmuş. Əri ilə onun arasında bərk davadalaş olur. Stapleton başa düşür ki, arvadı onu ələ verəcək. Buna görə də onu dirəyə sarıyır ki, gedib Sir Henry'ə xəbərdarlıq etməsin. Mənim əzizim olsun. Bax, bütün məsələ bundan ibarətdir. Əgər siz bu fövqəladə iş haqqında daha müfəssəl məlumat istəyirsinizsə, onda gərək mən öz qeydlərimə baxam. Amma mənə elə gəlir ki, işin heç bir mühüm cəhətini yaddan çıxarmamışam. İndi bircə sualım qalır. Əgər Stapleton Baskerville Hall'a sahib olma haqqını sübut edə bilsəydi, onda başqa ad altında Baskerville Hall'un lap yaxınlığında məskən saldığını necə izah edə bilərdi? Bu suala mən çətin cavab verə bilərəm. Mənim fəaliyyət göstərdiyim sahə keçmiş və indiki zamandır. Amma bir adamın gələcəkdə nə etmək istədiyini mən həll etməyə girişmirəm. Ancaq burada üç versiya ola bilər. Birincisi, o Cənubi Amerikaya gedib orada Britaniya konsulxanasında kim olduğunu müəyyən etdirər, İngiltərəyə gəlməyərək oradan irsi tələb edərdi. İkincisi, özünü tanınmaz şəkildə salıb vərəsəli iddiasını Londonda qaldıra bilərdi. Üçüncü yolda budur ki, başqa bir adama bütün lazım olan sənədləri verib, onu öz yerinə varis kimi göstərərdi. Biz indi Stapleton'ı tanıyırıq. Vəziyyətdən çıxmaq üçün o özünə bir yol tapa bilərdi. Buna şübhə etməyə bilərik. İndi isə əzizlərim, gəlin başqa şeylər haqqında düşünək. Bir neçə həftə davam edən belə bir ağır zəhmət bizə bir axşam istədiyimiz kimi keçirmək haqqını verir. Mən operada loja almışam. Siz Dereskenin Hugenotlar əsərində necə oxuduğunu eşitmisinizmi? İndi zəhmət olmasa yarım saata hazırlaşın, gedək.